Peterburg'da bu hadiseler baş verirken Fransızlar artık Smolensk'i keçmiş ve gitgide Moskova'ya doğru ilerleyirdiler. Napolyon'un tarixçisi Ter hem de Napolyon'un başka tarixçileri öz kahramanlarına beraet kazandırmak için deyirlər ki, Napolyon qeyri-ixtiyari olarak Moskova'ya cəlb olunmuşdu. Tarixi hadiselerin izahını bir adamın iradəsində axtaran bütün tarixçiler kimi Ter de haqlıdır. O eyni zamanda Napolyonu Moskova'ya Rus sərkərdələrinin məharəti cəlb eləyib deyən Rus tarixçiləri kimi də haqlıdır. Burada bütün keçmişi artıq baş vermiş hadisəyə bir hazırlıq kimi izah eləyən retrospektivlik geri qayıtma qanunundan başqa bir də bütün işləri dolaşdıran qarşılıqlı əlaqə məsələsi vardır. Yaxşı şahmat oynayan bir adam oyunu uduzanda elə zənn eləyir ki, bu oyunun buraxdığı bir səhvdən irəli gəlib və bu səhvini oyunun başlanğıcında axtarır. Lakin o bütün oyun ərzində hər addımında belə səhvlər elədiyini, oyunda heç bir hərəkətinin tam düzgün, kamil olmadığını unudur. Onun diqqət yetirdiyi səhv ona görə gözünə toxunur ki, düşmən məhz bu səhvdən istifadə eləyib. Lakin zamanın müəyyən şəraitində davam edən müharibə oyunu bundan nə qədər mürəkkəbdir. Burada cansız maşınlara yalnız bir adamın iradəsi rəhbərlik eləmir. Burada hər şey insan iradəsindən asılı olmayan, müxtəlif vəziyyətlərin saysız-hesabsız toqquşmasından meydana gəlir. Napolyon Smolensk'dan sonra Drogobuzhin o tərəfində, Vyazma ətrafında, bundan sonra da Çarevo, Zaymişe yanında Ruslarla vuruşmaq istəyirdi. Lakin iş belə gətirdi ki, müxtəlif vəziyyətlərin bir-biri ilə toqquşması nəticəsində Ruslar Moskvadan 112 vers aralı olan Borodinoya kimi döyüşə girə bilmişdilər. Napolyon Vyazmadan düz Moskvanın üstünə hərəkət eləmək haqqında sərəncam verdi. Moskva, bu böyük imperiyanın Asiya paytaxtı, Aleksandr xalqlarının müqəddəs şəhəri, Çin məbədləri şəklində saysız-hesabsız kilsəsi olan Moskva. Bu Moskova Napolyonu rahat qoymurdu. Vyazmadan Çarevo Zaymişiyə keçərkən Napolyon qvardiyanın, keşikçilərin, pajların və adyudantların müşayiəti ilə öz ingilis cinsi ilə qatışıq yoruğa səmənd atında gedirdi. Qərargah rəisi Berte suvarilər tərəfindən əsir alınmış Rus kazakını danışdırmaq üçün geridə qalmışdı. O, tərcüməçi Leor de Ledeville'nin müşayiəti ilə atını dörd nala çaparaq Napolyona çatdı və gülər üzlə atını saxladı. Napolyon, nə var? Deyə soruşdu. Platovun kazakı deyir ki, Platovun körpüsü böyük ordu ilə birləşir. Kutuzov da baş komandan təyin edilib. Çox ağıllı və danışqandı. Napolyon gülümsədi. Kazaka at verməyi və yanına gətirilməsini əmr elədi. O özü kazakla danışmaq istəyirdi. Bir neçə adyudant atını çapıb getdi və bir saat sonra Denisovun Rostov ilə verdiyi təhkimli kəndlisi Lavruşka atın üstündə, altında fransız süvari yəhəri Napolyona yaxınlaşdı. Onun hiyləgəli və şadlığı ifadə edən üzündən sərxoş olduğu görünürdü. Napolyon ona atını yan-yana sürməyə əmr eləyib soruşdu. Siz kazaksız? Bəli, kazakam zat-aliləri. Ter bu hadisəni belə nağıl eləyir. Kazak kimi ilə kimlə bir yerdə olduğunu bilmirdim. Çünki Napolyon elə sadə idi ki, şərqli orada padşah olduğunu təsəvvür eləməzdi. Buna görə də kazak indiki müharibə haqqında danışarkən özünü çox sərbəst tuturdu. Zabitə qulluq eləmək üçün. Lavruşka doğrudan da içib sərxoş olmuş, ağasını naharsız qoymuşdu. Buna görə də dünən o, qamçı ilə döyülmüş, sonra da kəndə toyuq gətirməyə göndərilmişdi. Lakin orada başı talana qarışmış və fransızlar tərəfindən əsir alınmışdı.
Lavroşka dünya görmüş, çobud, həyasız, hər şeyi alçaqlıq və hiləgərliklə eləməyi özünə borc bilən, öz ağalarına hər cürə qulluq göstərməyə hazır olan, onların yaramaz fikirlərini, xüsusilə şöhrətpərəstlik və xırdaçılıq meyllərini çox bicdiylə duyan nökərlərdən biri idi. Lavroşka Napolyonu görən kimi kim olduğunu çox yaxşı və çox tez, asanlıqla başa düşdü. Özünü qətiyyən çaşdırmadı, ancaq bütün qəlbi ilə təzə ağasına yaxşı qulluq eləməyə çalışdı. O çox yaxşı bilirdi ki, Napolyon deyilən adam bu özüdür. Napolyonun orada olması onu Rostovun ya da Əli Qamçılı Vaxmistrin onun yanında olmasından heç də artıq çaşdıra bilməzdi. Çünki nə Vaxmistr, nə də Napolyon onu heç bir şeydən məhrum eləyə bilməzdi. Lavroşka Denşiklər zabitə qulluq eləmək üçün təyin olunmuş əskər arasında danışılan sözləri Napolyona söylədi. Bunun çoxsu doğru idi. Lakin Napolyon soruşanda ki, ruslar nə düşünürlər? Onlar Bonaparte-a qalib gələ bilərlər ya yox? Lavroşka gözlərini qıyaraq fikrə getdi. Lavroşka kimi adamlar həmişə hər şeydə bicdi gördükləri kimi, o da Napolyonun bu sualında incə bir hiləgərlik görürdü. Buna görə də qaşqabağını tökərək sustu. Sonra o fikirli-fikirli dedi. Yenə belə olacaq, əgər vuruşma olsa, özü də tez olsa, onda mütləq belə də olacaq. Amma üç gün keçsə, özü də həmin gündən sonra, onda deməli bu vuruşma işi uzanacaq. Bunu L'Orme de Deville gülümsəyərək Napolyona belə tərcümə elədim. Əgər vuruşma üç gündən əvvəl olsa, onda fransızlar bu vuruşmada udacaqlar. Yox, üç gündən sonra olsa, onda Allah bilir nə olacaq. Napolyonun keyfi çox kök idi. Lakin o gülümsədi və bu sözləri təkrar eləməyi dilmanca əmr elədim. Lavroşka bunu duydu və Napolyonu güldürmək üçün özünü bilməməzliyə qoyaraq dedi ki, mən sizin kim olduğunuzu bilmirəm. Biz bilirik ki, sizin Bonapartınız var. O dünyada hamını döymüşdür, amma iş bizə gələndə bu ayrı məsələdir. Lakin o sözünün axırında loğa-loğa vətənpərvərlik göstərməsini, səbəbini heç özü də bilmirdi. Dilmancı son sözləri söyləmədən bunu Napolyona tərcümə elədi. Napolyon gülümsədi. Cavan kazak öz qüdrətli müsahibini gülümsəməyə məcbur elədi. Ter deyirdi. Napolyon atını bir neçə addım kirmişcə sürdükdən sonra Bertəyə müraciət eləyib dedi ki, mən bu don balasına bir şeyin necə təsir elədiyini yoxlamaq istəyirəm. İstəyirəm deyəm ki, onun danışdığı adam imperator özüdür. Həmin imperatordur ki, qələbə rəmzi olmuş ölməz bir adı ehramların üzərində yazıb. Napolyonun bu sözünü Lavroşkaya tərcümə elədilər. Lavroşka başa düşdü ki, onu çətinə salmaq, təəccübləndirmək üçün belə eləyirlər. Napolyon elə zənn eləyir ki, bununla onu qorxudacaqdır. Lakin o, yeni ağalarına yarınmaq üçün yalandan dərhal heyrət və şaşkınlıq göstərdi. Gözlərini bərətdi. Üzünü elə bir şəklə saldı ki, bunu ancaq onu qamçı ilə döyməyə apararkən eləyərdi. Ter deyir, Napolyonun dilbancı bunu kazaka deyən kimi kazak donub qaldı və daha bircə kəlmədə söz söyləmədi. Adı ona şərq çöllərindən gəlib çatan Fatihdən gözlərini çəkmədən atını sürərək öz yolu ilə getməkdə davam elədi. Onun bütün danışqanlığı birdən öz doğma çöllərinə qaytarılan bir quş kimi onu azad eləməyi əmr elədi. Napolyon xəyalını son dərəcə məşğul eləyən Moskov haqqında düşünə-düşünə qabağa getdim. Öz doğma çöllərinə qaytarılan quşsa, heç olmayan şeyləri və öz adamlarına nələr deyəcəyini bu başdan uydura-uydura atını çaparaq ön xəttə getdim.
Lakin o başına doğrudan da gələn hadisəni olduğu kimi söyləmək istəmirdi. Ona görə istəmirdi ki, bu ona ləyaqətsiz bir şey kimi görünürdü. Lavroşka kazakların yanına gəlib Platovun hissəsindəki alayın harda olduğunu soruşdu. Elə axşamüstü öz ağası Nikolay Rostovu Yankovda tapdı. Bu zaman Rostov təzəcə ata minib İlinlə bərabər ətraf kəndlərə gəzməyə çıxmaq istəyirdi. O Lavroşkaya başqa at verib onu özü ilə apardı. Knyaz qızı Maria nə Knyaz Andrey'in düşündüyü kimi Moskvadaydı, nə də təhlükəsiz bir vəziyyətdəydi. Alpatıç Smolensk'dan qaydandan sonra qoca Knyaz sanki birdən yuxudan ayıldı. O kəndlərdən xalq ordusu əskərləri yığıb silahlandırmağa əmr elədi və baş komandana bir məktub yazdı. Məktubda o axıra qədər Lısıya qoruda qalmaq və bu yeri müdafiə eləmək fikrində olduğunu bildirdi. Eyni zamanda o Lısıya qorunun müdafiəsi üçün tədbir görülüb görülməməsini baş komandanın öz ixtiyarına buraxır və qeyd eləyirdi ki, burada qoca rus generallarından biri ya əsir düşəcək, ya da öldürüləcəkdir. Knyaz öz evinin adamlarına Lısıya qoruda qalacağını elan elədi. Lakin Knyaz özü Lısıya qoruda qalıb, qızı Mariyanın, balaca Knyazın və Desalın Boguçorovaya oradan da Moskvaya göndərilməsini əmr elədi. Xanım qız Mariya atasının əvvəlki dalğınlıq və düşkünlükdən sonra gecələr belə yatmadan həddindən artıq fəaliyyət göstərdiyindən qorxaraq onu tək qoyub gedə bilmədi. Ömründə birinci dəfə onun sözündən çıxdı. Knyaz qızı Mariya yola düşüb getməkdən boyun qaçırtdı. Bunun üstündə Knyazın ona bərk qəzəbi tutdu. Keçmişdə haqsız olaraq onu təqsirləndirdiyi bütün məsələləri bir daha Mariyanın yadına saldı. Qızı Mariyanı ittiham eləmək məqsədi ilə dedi ki, sən məni daha cana gətirmisən, məni oğlumla küstürmüsən, mənim haqqımda pis-pis şübhələrə düşmüsən. Sən nəhayət, sən öz qarşına bir məqsəd qoymuşsan, o da mənim həyatımı zəhərləməkdir. Qoca, getmirsən getmə, mənim üçün bunun heç bir əhəmiyyəti yoxdur deyərək, qızı Mariyanı öz kabinetindən qovdu və bildirdi ki, bundan sonra sənin varlığınla yoxluğun mənim üçün birdir. Ancaq bu başdan xəbərdarlıq eləyirəm ki, bir də gözümə görünməyəsən. Xanım qız Mariya qorxurdu ki, Knyaz onu zorla yola salacaqdır. Lakin Knyazın ona yalnız gözümə görünmə deyə əmr eləməsi ilə məsələnin qutarması onu sevindirdi. Bu, subut eləyirdi ki, Knyaz qəlbinin dərinliklərində onun getməyib evdə qalmağına sevinir. Nikolaşka yola düşəndən sonra, ertəsi gün qoca Knyaz təntənə ilə mundirini giyib, baş komandanın yanına getməyə hazırlaşdı. Kaleska həyətdə idi. Xanım qız Mariya onun əynində mundir, döşündə ordenlər olduğu halda evdən çıxıb silahlı kəndliləri və nökərləri gözdən keçirmək üçün bağa getdiyini gördü. Knyaz qızı Mariya pəncərədə oturub onun bağdan gələn səsinə qulaq asırdı. Elə bu anda xiyabandan yüyürə-yüyürə bir neçə adam çıxdı. Onların üzündən qorxduqları görünürdü. Xanım qız Mariya eyvana, oradan da bağçaya və xiyabana yürüdü. Bir dəstə xalq ordusu əskəri və qapı nökərləri ona sarı gəlirdilər. Bu dəstənin ortasında bir neçə adam mundirli və ordenli balaca bir qocanın qoluna girib sürüyə-sürüyə gətirirdilər. Knyaz qızı Mariya Knyazın yanına yürüdü. Çökə xiyabanının kölgəsi arasından xırdaca dairələr şəklində düşən gün işığının parıltıları ona Knyazın üzündə nə kimi dəyişiklik əmələ gəldiyini aydın görməyə mane oldu. Ancaq Knyazın üzündə əvvəlki ciddi və qəti ifadənin məhzun və itaətkar bir ifadə ilə əvəz olunduğunu görə bildi. Qızını görüb dodaqlarını zəif-zəif tərpədərək xırıldadı. Onun nə dediyini anlamaq mümkün deyildi. Adamlar onu qolları üstünə alıb, öz kabinetini apardılar və son zamanlar üstündə yatmaqdan bu qədər qorxduğu divana uzatdılar. Gətirilən həkim elə o gecə Knyazın qolundan qan aldı və dedi ki, Knyazın sağ tərəfini iflic vurub. Lısıya qoruda qalmaq get-gedə daha da təhlükəli olurdu. Knyazı iflic vuran günün səhərisi Boguçurovaya apardılar. Həkim də ondan getdi. Onlar Boguçurovaya gələndə Desalla kiçik Knyaz artıq Moskvaya yola düşmüşdü.
Qoca knyazın vəziyyəti nə yaxşılaşır, nə də pisləşirdi. Belə bir vəziyyətdə Boguchurova da yalnız knyaz Andrey'in tikdirdiyi evdə 3 həftə yatıb qaldı. O, huşunu itirmişdi. Eybəcər bir şəkildə salınmış meyit kimi hərəkətsiz uzanmışdı. Yalnız dayanmadan qaşlarını və dodaqlarını tərpədərək yavaşca nə isə deyirdi. Ətrafındakı hadisələri başa düşüb düşmədiyini bilmək olmurdu. Ancaq bir şeyi yəqin bilmək olurdu. O da buydu ki, qoca knyaz istirab çəkir və yenə nə isə demək istəyirdi. Lakin nə demək istədiyini heç kəs başa düşə bilmirdi. Bəlkə bu bir xəstənin və ağlını yarı itirmiş adamın şıltaqlığı idi, Ümumi işin gedişinə və ya ailə vəziyyətinə aid idi. Heç kəs bunu başa düşə bilmirdi. Həkim deyirdi ki, onun göstərdiyi narahatlığın heç bir mənası yoxdur. Bu xəstənin fiziki vəziyyəti ilə əlaqədardır. Lakin knyaz qızı Mariyaya elə gəlirdi ki, Knyaz ona nə isə demək istəyir. Knyaz qızı Mariya gələndə həmişə xəstənin narahatlığının artması bunu sübut eləyirdi. Knyaz görünür həm cismani, həm də mənəvi istirab çəkirdi. Xəstənin sağalmasına ümid yox idi. Onu başqa bir yerə aparmaq da olmazdı. Birdən yolda ölsə onda necə olardı? Knyaz qızı Mariya bəzən düşünərək öz-özünə deyirdi. Axırı olsaydı, lap axırı olsaydı, yaxşı olmazdı mı? O gecə gündüz demək olar ki, heç yatmadan xəstənin yanında oturub ona baxırdı. Dəhşətlidir, bu çox dəhşətlidir. Lakin knyaz qızı çox vaxt xəstəyə onun vəziyyətinin yüngülləşdiyini göstərən əlamətləri tapmaq ümidi ilə deyil, onun son dəqiqələrinin yaxınlaşmasını göstərən əlamətləri tapmaq arzusu ilə baxırdı. Bu hissin varlığını dərk eləmək, knyaz qızı Mariyaya çox qəribə görünürdü. Lakin nə qədər qəribə görünsə də bu his onda vardı. Knyaz qızı Mariyaya bir şey daha dəhşətli görünürdü. Bu da oydu ki, atası xəstələnəndən bəri, hətta deyəsən bir az da əvvəl, o zamanki bir hadisə olacağını gözləyərək qoca knyazla Lysiyev qoruda qalmışdı. Onun qəlbində yatmış və unudulmuş şəxsi arzu və ümidlərin hamısı yenidən baş qaldırıb oyanmışdı. İllərlə onun ağlına gəlməyən şeyləri, yəni atasından qorxmadan sərbəst həyat sürmək, hətta sevmək, xoşbəxt ailə qurmaq fikri iblis vəsvəsəsi kimi onun xəyalından ayrılmırdı. Knyaz qızı Mariya indi bu hadisədən sonra öz həyatını necə quracaq fikrini nə qədər özündən qovurdusa, bu fikir yenə ondan əl çəkmirdi. Bu iblis vəsvəsəsi idi. Knyaz qızı Mariya bunu bilirdi. O, buna qarşı yeganə bir silahın dua olduğunu bilirdi və dua eləməyə çalışırdı. Dua eləmək vəziyyətində dururdu, surətlərə baxırdı, duanın sözlərini oxuyurdu, lakin dua eləyə bilmirdi. O, hiss eləyirdi ki, indi ona əvvəlki əxlaqi aləmə tamamilə zidd olan başqa bir məişət aləminin çətin və sərbəst fəaliyyəti əhatə eləyib. O, əvvəlki əxlaq aləmi dairəsindən kənara çıxa bilmirdi. Orada o aləmdə tapa bildiyi təsəlli yalnız dua oxumaq idi. İndi isə knyaz qızı Mariya nə dua eləyə bilir, nə də ağlaya bilirdi. Məişət qayğıları onu bürümüşdü. Boguchurovada qalmaq artıq təhlükəli olurdu. Fransızların yaxınlaşması haqqında hər tərəfdən xəbərlər eşidilirdi. Boguchurovadan 15 vers aralıda olan bir kənddə fransız talançıları bir malikanəni talamışdılar. Həkim knyazı Boguchurovadan aparmağı təkidlə tələb eləyirdi. Zadəganların başçısı knyaz qızı Mariyanın yanına bir məmur göndərdi ki, Boguchurovada mümkün qədər tez çıxmaq üçün onu yola gətirsin. Qəza polis rəisi də Boguchurovaya gəldi, knyaz qızı Mariyanın atasını götürüb burdan getməsi üstündə israr elədi və dedi ki, fransızlarla Boguchurov arasında 40 verstlik bir məsafə qalıb. Kəndlərə fransız intibahnamələri yayılıb və əgər knyaz qızı ayın 15-inə kimi atası ilə bərabər burdan getməsə, o daha heç bir şeyə cavabdeh olmayacaqdır. Knyaz qızı Mariya ayın 15-ində getməyi qət elədi. Yola hazırlaşmaq işləri, əmr və sərəncamlar onu bütün günü məşğul elədi. Hamam
serencam üçün onun üstüne gelirdi. Ayın 14. gecesini o adi kaydayla soyunmadan knyazın yattığı otağın yanındaki otağda geçirdi. Gece bir neçe defə ayılarak gah onun hıqqıltısını, astadan anlaşılmayan şeyler dediğini, gah çarpayının cırıldadığını, gah da onu çarpayda çevirən Tixanın ve həkimin ayaq səsini eşitdi. Bir neçə dəfə qapının dalında durub qulaq astı və ona elə gəldi ki, knyaz bu gecə əvvəlkindən bərk söylənir və tez-tez çevrilir. Knyaz qızı Maria yata bilməyib bir neçə dəfə qapıya yaxınlaşaraq qulaq astı. İçəri girmək istədi, lakin girməyə cürət eləmədi. Knyaz danışmasa da Maria görür və bilirdi ki, atası onun üzündə qorxu əlaməti görəndə bundan xoşu gəlmir. Bəzən o qeyri-ixtiyari gözlərini zilliyib diqqətlə atasına baxanda knyaz narazı halda üzünü yana çevirirdi. Knyaz qızı Maria bunu da bilirdi ki, gecə vaxtı xəstənin yanına getsə onu əsəbləşdirər. Lakin atasını itirmək fikri heç vaxt Maria'ya indiki qədər dəhşətli görünməmişdi və ona indiki qədər yazığı gəlməmişdi. Maria atasıyla keçirdiyi bütün hayatını hatırlayır və atasının hər sözündə, hər hərəkətində ona qarşı məhəbbət ifadə olunduğunu görürdü. Bəzən bu xatirələr arasında yenə iblis vəsvəsəsi baş qaldırırdı. Atası öləndən sonra nə olacağını, yeni sərbəst həyatını necə quracağını fikirləşirdi. Lakin knyaz qızı bu fikirləri nifrətlə özündən qovurdu. Səhərə yaxın knyaz sakitləşdi. Maria da yatdı. O yuxudan gec oyandı. Yuxudan ayılarkən duyulan səmimiyyət, knyaz qızın Mariyaya atasının xəstəliyində onu ən çox nəyin məşğul elədiyini aydınca göstərdi. Knyaz qızı o bir otaqdan səs gəlib gəlmədiyinə qulaq astı. Yenə atasının hıqqıltısını eşidib, ah çəkərək öz-özünə hər şeyin əvvəlki kimi qaldığını söylədi. Lakin knyaz qızı dərhal öz-özünə nifrət eləyərək, axı nə olmalıydı ki, axı mən nə istəyirəm, mən onun ölümünü istəyirəm, deyə çığırdı. O geyindi, əl-üzünü yudu, dua oxudu, sonra eyvana çıxdı. Eyvana qabağında hələ at qoşulmamış ekipajlara ev şeyləri yığırdılar. Çənli həm də isti bir səhər idi. Knyaz qızı Maria eyvanda durub, öz ruhi çirkinliyindən yenə də dəhşətə gəlir və knyazın yatdığı otağa girməkdən qabaq öz fikirlərini qaydaya salmağa çalışırdı. Həkim pilləkəndən düşüb onun yanına gəldi. İndi onun vəziyyəti biraz yaxşıdır, dedi. Mən sizi axtarırdım, onun dediklərindən bəzi şeyləri başa düşmək olar, fikri bir qədər açılıb, gedək, o sizi çağırır. Bu xəbəri eşidən knyaz qızı Marianın ürəyi elə bərk döyündü ki, rəngi qaçdı. Yıxılmamaq üçün qapıya söykəndi. İndi bütün qəlbi qorxunc və cinayətkar vəsvəsələrlə dolu olduğu zaman knyazı görmək, onunla danışmaq, onun baxışları altında dayanmaq xanım qız Maria üçün həm əzab verici və sevindirici, həm də dəhşətli bir şey idi. Həkim, gedək, dedi. Maria atası yatdığı otağa girib çarpaya yaxınlaşdı. Knyaz kürəyini balışlara söykəyərək dik bir vəziyyətdə uzanmışdı. Göy damarlarla örtülü balaca, arıq əllərini adyalın üstünə qoymuşdu. Sol gözü düz qabağa zillənmiş, sağ gözü isə çəpləşmişdi. Qaşları və dodaqları hərəkətsiz idi. O çox arıq, balaca və miskin idi. Onun üzü elə bil qupquru qurumuş və ya əriyib sıxılmışdı. Üzünün xəttləri xırdalaşmışdı. Maria irəli gəlib atasının əlini öpdü. Knyaz sol əli ilə onun əlini bərk sıxdı. Görünür, o qızını çoxdan gözləyirmiş. Sonra qızı Marianın əlini dartdı. Qaşları və dodaqları acıqlı-acıqlı tərpəndi. Maria qorxmuş halda ona baxır, onun nə istədiyini başa düşməyə çalışırdı. O öz yerini dəyişdi və elə oturdu ki, knyazın sol gözü onu gördü. Knyaz sakitləşdi və bir neçə saniyə gözünü ondan çəkmədi. Sonra onun dodaqları və dili tərpəndi, ağzından səs eşidildi. Qorxa-qorxa və yalvarıcı bir nəzərlə qızı Mariaya baxaraq danışmağa başladı. Görünür, o qızının onu başa düşməyəcəyindən qorxurdu. Knyaz qızı Maria bütün diqqətini toplayaraq ona baxırdı. Knyaz dilinin ağzında çox çətinliklə, həm də gülünc bir halda döndərirdi. Maria buna baxıb başını endirdi.
boğazına tıxanan hönkürtünü güclə saxlayırdı. Knyaz nə isə dedi və öz sözünü bir neçə dəfə təkrar elədi. Ancaq Maria bu sözləri başa düşə bilmirdi. O, Knyazın nə demək istədiyini anlamağa çalışır və sual edici bir nəzərlə baxaraq onun sözlərini təkrar eləyirdi. Knyaz bir neçə dəfə dedi, Ga-ga-go-go. Bu sözlərin nə demək olduğunu heç cürə başa düşmək mümkün deyildi. Həkim bunların mənasını tapa bildiyini zənn elədi və onun sözlərini təkrar eləyərək soruşdu. Knyaz qızı qorxur. Knyaz inkar edici bir hərəkətlə başını tərpədib, yenə öz dediyini təkrar elədi. Xanım qız Maria bunların mənasını duyaraq dedi. Ürəyim, ürəyim ağrıyır. Knyaz təsdiq edici bir halda səsləndi. Maria'nın əlini qaldırıb döşünün ora burasına sıxmağa başladı. Sanki onun əli üçün yaxşı bir yer axtarırdı. Bütün fikirlərim sənin barəndədir, fikirlərim, deyə o əvvəlkindən daha yaxşı və daha aydın danışmağa başladı. O indi əmin idi ki, onu başa düşürlər. Qızım Maria başını onun əlinə sıxaraq öz hönkürtülərini və göz yaşlarını gizlətməyə çalışırdı. Knyaz əli ilə onun saçlarını oxşayırdı. Mən gecə sabaha kimi səni çağırırdım. Knyaz qızı Maria ağlaya-ağlaya dedi. Mən bilsəydim, içəri girməyə qorxurdum. Knyaz onun əlini sıxdı. Gecə yatmamısan? Maria başını inkar edici bir hərəkətlə tərpədərək, yox, mən gecə yatmamışam, dedi. O indi qeyri-ixtiyari olaraq atası kimi danışırdı. Mümkün qədər daha çox işarələrlə danışmağa çalışırdı. Dilini də ağzında sanki çox çətinliklə dolandırırdı. Knyazın bu dəfə dediyini qızım Maria yaxşı ayırt edə bilmədi. Knyaz əzizim və ya dostum, dedi. Lakin Knyazın baxışlarından görünürdü ki, o heç bir zaman demədiyi incə, mehriban bir söz söyləyib. Niyə gəlmədin? Qızı Maria, amma mən onun ölməsini istəyirdim, deyə düşündü. Knyaz bir qədər sustu. Sağ ol, qızım, dostum. Hamısını bağışla, sağ ol. Bağışla, sağ ol. Onun gözlərindən yaş axırdı. Birdən o Andriyuşanı çağırın, dedi və bunu söylərkən üzündə uşaqlara xas olan qorxaq və şübhəli bir ifadə göründü. Sanki o özü də bunun mənasız bir tələb olduğunu bilirdi. Bəlkə də belə deyildi, lakin Knyaz qızı Mariyaya belə göründü. O atasına, mən ondan məktub almışam, dedi. Knyaz təəccüb və qorxu ilə qızı Mariyaya baxırdı. Bəs o hardadır? Monpere, o ordudadır, Smolensk'dədir. Knyaz gözlərini yumub, xeyli sustu. Sonra həm öz şübhələrinə cavab verilmiş kimi, həm də indi hər şey anladığını və xatırladığını təsdiq eləyirmiş kimi, başını tərpədib gözlərini açdı. Aydın və yavaşca dedi, bəli, Rusiya məhv oldu. Rusiyanı məhv elədilər. O yenə hönkür-hönkür ağladı və gözlərindən yaş axmağa başladı. Knyaz qızı Maria artıq özünü saxlaya bilmədi. Atasının üzünə baxaraq ağladı. Knyaz yenə gözlərini yumdu. Onun hönkürtüləri kəsildi. O əli ilə gözlərini işarə elədi. Tixan bunun mənasını başa düşüb, Knyazın gözlərini sildi. Sonra Knyaz yenə gözlərini açıb nə isə dedi. Bunu xeyli müddət heç kəs başa düşə bilmədi. Nəhayət Tixan başa düşdü. Knyaz qızı Maria atasının sözlərinin mənasını onun bir dəqiqə əvvəlki ruhi əhvalı ilə indicə dediyi sözlərlə bağlayırdı. Ona elə gəlirdi ki, Knyaz ya Rusiyadan, ya Knyaz Andrey'dən, ya qızı Mariyadan və nəvəsindən, ya da öz ölümündən danışır. Buna görə də söylənən sözləri ayırt eləyə bilmirdi. Knyaz Mariyaya deyirdi, sən öz ağ paltarını giy, mənim ondan xoşum gəlir. Qızı Maria bu sözləri başa düşüb, daha bərkdən ağladı. Həkim Knyaz qızı Marianın qoluna girib, onu sakit eləməyə çalışaraq eyvana apardı.
və dilə tutub yola hazırlaşmağı məsləhət gördü. Knyaz qızı Maria, knyazın atasının çıxandan sonra knyaz yenə də oğlundan, müharibədən, padişahdan danışdı. Acıqlı-acıqlı qaşlarını dartdı, xırıltılı səsini ucaltmağa başladı və onu ikinci dəfə, həm də sonuncu dəfə iflic vurdu. Knyaz qızı Maria eyvanda durmuşdu. Günəşli bir gün idi, hava isti idi. O, atasına olan dərin məhəbbətindən başqa heç bir şey anlaya bilmir, heç bir şey haqqında düşünə bilmir və heç bir şey hiss eləmirdi. Ona elə gəlirdi ki, belə bir məhəbbətin varlığını bu vaxta qədər özü də bilmirdi. Knyaz qızı Maria bağa, oradan da hönkür-hönkür ağlaya-ağlaya, Knyaz Andrey'in əkdiyi cavan cökə ağacları arasındakı yollarla gölməyə tərəf yürüdü. Bəli, mən onun ölümünü istəyirdim. Bəli, mən istəyirdim ki, tez qutarsın, mən rahat olmaq istəyirdim. Bəs mən neyəcəyəm? Mənim başıma nə gələcək? Onsuz mənim rahatlığım nəyə lazımdır? Maria öz-özü ilə yavaşca danışa-danışa, əsəbi hönkürtülər qopan sinəsini əlləri ilə sıxaraq, bağda yeyin-yeyin gəzirdi. Dairəvi yol onu yenə də evlərinə gətirib çıxartdı. Bu zaman knyaz qızı Maria, Madmazel Burinin Obaquçurovada qalmışdı və oradan getmək istəmirdi. Bir də tanımadığı bir adamın ona sarı gəldiyini gördü. Bu adam qəza zadəganlarının başçısıydı. O, knyaz gilin tez yola düşməsi üçün Maria'ya kömək eləməyə gəlmişdi. Xanım qız Maria qulaq asır, lakin onun dediklərini başa düşmürdü. Maria onu otağa apardı, ona yemək təklif elədi, özü də onun yanında oturdu. Sonra üzr istəyərək qalxıb atasının qapısına yaxınlaşdı. Həkim həyəcanlı bir sifətlə onu qabaqlayıb dedi ki, içəri girmək olmaz. Gedin, xanım qız, gedin, gedin. Xanım qız Maria yenə də bağa getdi. Gölmənin qırağında, diktirin dibində, ot üstündə oturdu. Burada onu heç kəs görə bilməzdi. Ona qədər oturduğunu bilmədi. Birdən yolunun yüyürən bir arvadın ayaq səsləri onu sanki yuxudan ayıltdı. Knyaz qızı Maria ayağa qalxıb yüyürə-yüyürə, yəqin ki, onun dalınca gələn öz qulluqçusu Dünyaşanı gördü. Qulluqçu qız xanımını görərək sanki qorxub dayandı və tövşiyə-tövşiyə dedi. Buyurun, knyaz qızı, knyaz. Maria tələsə-tələsə, bu saat gəlirəm, gəlirəm deyərək Dünyaşanın sözünü tamamlamağa qoymadı və onu görməməyə çalışaraq evə yürüdü. Zadəganların başçısı xanım qız Marianı qapının ağzında qarşılayaraq dedi, xanım qız, Allahın əmri icra olunur, siz hər şeyə hazır olmalısınız. Knyaz qızı Maria hiddətlə onun üstünə çığırdı, çəkilin, bu doğru deyil. Həkim onu saxlamaq istədi. Knyaz qızı Maria həkimi itəliyib qapıya yürüdü. Niyə axı bu adamlar qorxu ifadə edən bir üzlə məni saxlayırlar? Mənə heç kəs lazım deyil. Axı bunlar burada nə edirlər? O qapını açıb içəri girdi. İndiyərək alaqaranlıqdan olan otaq indi göz qamaşdırıcı işıqla dolmuşdu. Bu onu dəhşətə gətirdi. Otaqda bir dayə və bir neçə qadın vardı. Onların hamısı çarpanın yanından qırağa çəkilib Mariyaya yol açdılar. Knyaz yenə əvvəlki kimi çarpayda uzanmışdı. Lakin onun sakit və ciddi üzü qızı Mariyanı qapının ağzında dayanmağa məcbur elədi. Knyaz qızı Maria öz-özünə yox ölməyib, bu ola bilməz deyərək çarpaya yaxınlaşdı və bütün varlığını sarmış dəhşətə üstün gələrək dodaqlarını knyazın üzünə yapışdırdı. Lakin dərhal geri çəkildi. Atasına qarşı duyduğu mehribanlıq bir anda yox olub, onun yerini qabağında gördüyü şeyə qarşı bir dəhşət tutdu. O yoxdu, artıq o yoxdu. O yoxdu, onun yerində burada nə isə yad və düşməncəsinə bir şey, qorxunc, dəhşətli, insanı özündən itəliyən, qaçıran bir sir vardır. Maria əlləri ilə üzünü örtərək, onu tutan həkimin qolları üstünə düşdü.
İki xanın və həkimin yanında meydi yudular. Ağzı quruyub açıq qalmasın deyə yaylıqla çənəsini başqa bir yaylıqla bir-birindən aralanmış qışlarını bağladılar. Sonra döşündə ordenlər olan mundiri əyninə geydirib, qupquru qurumuş balaca bədəni stolun üstünə qoydular. Allah bilir bunların qayğısını kim və nə zaman çəkmişdi. Hər şey sanki öz-özünə hazır olmuşdu. Axşam tabutun ətrafında şamlar yanırdı. Tabutun üstünə örtük salınmışdı. Yerə ardıc budaqları tökülmüşdü. Meydin qupquru başının altına dua kitabı qoyulmuşdu. Bucaqda bir diyaçok oturub zəbur oxuyurdu. Atlar ölü at görəndə diksinib geri çəkilən kimi, yığışıb fınxıran kimi zadəganların başçısı da, kəndxuda, arvadlar və bütün tanış və yad adamlar qonaq otağında tabutun ətrafına toplaşırdılar. Hamı donuq gözlərini tabuta zilləyərək qorxmuş halda xaç vurur, təzim eləyir, qocanın soyuq əlini öpürdü. Knyaz Andrey köçənə kimi Boguchurova həmişə gözdən uzaq bir malikanə idi və Boguchurova kəndlilərinin xasiyyəti Lysiya Gori kəndlilərinin xasiyyətindən tamamilə başqa fərqlənirdi. Boguchurova kəndliləri onlardan danışıqları, geyimləri və adətləri ilə də seçilirdilər. Onlara çöl kəndliləri deyirdilər. Boguchurova kəndliləri taxıl yığmaq, gölmə yeri və arx qazmaq üçün Lysiya Goriya köməyə gələndə, qoca knyaz onları işdə dözümlü olmalarına görə təriflərdi. Lakin xasiyyətlərinin qabalığına görə sevmirdi. Knyaz Andreyin axırıncı dəfə Boguchurovada olması, orada xəstəxana, məktəb tikdirməsi, verginin yüngülləşdirilməsi, kəndlilə yüngülləşdirilməsi, verginin kəndlilərin xasiyyətini yumuşaltmadı. Əksinə, onların xasiyyətində qoca knyazın vəhşilik adlandırdığı şeyi daha da qüvvətləndirdi. Onların arasında həmişə cürbəcür sözlər gəzirdi. Gah onların hamısının kazak ediləcəyindən, gah başqa dinə döndəriləcəyindən, gah heç əsli əsası bilinməyən çar vərəqələrindən, gah 1797-ci ildə Pavel Petroviçi içilən antdan deyirdilər ki, hələ o zaman azadlıq verilirmiş, ancaq ağalar qoymayıblar. Gah 7 ildən sonra Pyotr Fyodoroviçin taxta çıxacağından və onun dövründə hər şeyin sadə və azad olacağından, heç kəsin sıxıntı çəkməyəcəyindən danışırdılar. Müharibə, Bonapart və onun hücumu Boguchurova kəndlilərinin xəyalında dəccal, dünyanın sonu tam azadlıq təsəvvürləri ilə birləşmişdi. Boguchurovanın ətrafındakı kəndlərin hamısı böyük kəndlər idi. Bunların bir hissəsi dövlət, bir hissəsi də bəhrə verən mülkədar kəndləri idi. Bu yerlərdə olduqca az mülkədar yaşayırdı, nökər və savadlı adam da olduqca az idi. Rus xalq həyatında baş verən, səbəb və mənasını müasir adamların izah eləyə bilmədiyi sirli axınlar, cərəyanlar bu yerlərdə yaşayan kəndlilərin həyatında, başqa kəndlilərin həyatından daha qüvvətli idi və daha artıq nəzərə çarpırdı. Bu hadisələrdən biri 20 il bundan əvvəl olmuşdu. O zaman burada yaşayan kəndlilər arasında isti çaylar qırağına köçmək hərəkatı başlamışdı. Yüzlərlə kəndlilər, o cümlədən Boguchurova kəndliləri də birdən malqaralarını satmağa, arabalara minib ailələri ilə bərabər cənub-şərqə getməyə başladılar. Quşlar uzaq ellərə uçan kimi bu adamlar da avrad uşaqlarını götürüb cənub-şərqə hərəkət eləyirdilər. Lakin onlardan heç biri bu isti çay dedikləri yerlərdə olmamışdı. Onlar karvanla yola düşürdülər. Bəziləri piyada, bəziləri arabada, atda gedirdi. Bəziləri özlərini ağalarından satın alırdılar, bəziləri qaçırdılar. Bir çoxunu tutub cəzalandırdılar, Sibirə göndərdilər. Bir çoxları yolda soyuqdan və acından öldü, bir çoxları da öz-özlərinə geri qayıtdı. Bu hərəkət aydın bir səbəb olmadan başladığı kimi öz-özünə də sakitləşdi. Lakin bu xalqın kütlələri içində gizli sualtı cərəyanlar, axınlar davam eləyir, bir gün yenə belə qəribə və gözlənilməz şəkildə, belə sadə, güclü və təbii bir halda meydana çıxan qüvvəyə çevrilmək üçün bir yerə yığılırdı.
İndi 1812-ci ildə xalqın həyatına bələd olan bir adam bu gizli axınların yenə də güclənərək hərəkətə gəldiyini və meydana çıxmağa hazır olduğunu görə bilərdi. Qoca Knyaz vəfat eləyəndən bir qədər əvvəl Alpatıç Boguçurovaya gələrək gördü ki, cəmaat arasında həyəcan var, 60 vesli İraliusu olan Lısıya Qori sahəsində bütün kəndlilər kəndlərini qazaqların dağıdacağını bilə-bilə köçüb gedirdilər. Boguçurova kəndi olan düzənliyi sahədə isə kəndlilər öz yerlərindən tərpənmirdilər. Deyilənə görə onlar fransızlarla əlaqə saxlayırdılar, fransızlardan cürbəcür kağızlar almışdılar. Bu kağızlar onların arasında əldən ələ gəzirdi. Alpatış sədaqətli nökərlərindən bildi ki, cəmaat arasında böyük nüfuzu olan Karp adlı bir kəndli bugünlərdə hökumət malını daşımağa gedərkən belə bir xəbər gətirib ki, qazaqlar tərk edilən kəndləri dağıdırlar, fransızlar isə dəymirlər. Alpatış hətta başqa bir kəndlinin fransızlar dayanan Vislohova kəndindən dünən fransız generalından bir kağız da gətirdiyini bilirdim. Kağızda elan edilirdi ki, əhali öz yerində qalsa, ona heç bir zərər yetirilməyəcək, alınan hər şeyin də pulu veriləcəkdir. Buna sübut üçün kəndli Vislohovadan quru ot üçün qabağca verilən bir kağız yüzlüyü də gətirmişdi. Pulun saxta olduğunu bilmirdi. Nəhayət Alpatış bunların hamısından mühüm olan bir şeyi də bilirdi. O kənd xudaya Knyaz qızının şeylərini Boguçurovadan aparmaq üçün lazımı qədər araba yığmağı əmr eləmişdi. Həmin əmr verilən gün səhər çağı kəndlilər yığıncaq eləyib, araba verməməyi və köçməməyi qət eləmişdilər. Lakin vaxt az idi. Zadanyanların başçısı avqustun 15-də Knyaz ölən günü Knyaz qızı Maryanın Boguçurovadan çıxıb getməsini təkidlə tələb eləyirdi. Çünki vəziyyət get-gedə daha artıq təhlükəli olurdu. O deyirdi ki, ayın 16-sından sonra mən heç şeyə cavab verməyəcəyəm. Knyaz ölən günün axşamı o yola düşdü və səhər dəfnə gələcəyini vəd elədi. Lakin vəd elədiyi gün gələ bilmədi. Çünki fransızların heç də gözlənilmədən irəlilədiyi xəbərini almışdı. O öz malikanəsindən ancaq ailəsini və bütün qiymətli şeylərini çıxartmağa macal tapa bilmişdi. 30 il idi ki, Boguçurovanı kəndxuda dron idarə eləyirdi. Qoca Knyaz ona dronuşka deyərdi. Dron yaşa dolan kimi saqqal basan və 60-70 yaşa qədər heç dəyişmədən, başında bircə ağ tük görünmədən, bircə dişi də düşmədən yaşayan, 6 yaşında da 30 yaşında olduğu kimi şax və qüvvətli, həm fiziki, həm də mənəvi cəhətdən möhkəm olan kəndlilərdən idi. Dron da başqa kəndlilərlə bərabər isti çaylar deyilən yerlərə köçmüşdü. Lakin qayıdıb gələndən az sonra Boguçurovaya kənd xuda qoyulmuşdu və o vaxtdan bəri 23 il idi ki, bu vəzifəni layiqincə yerinə yetirirdi. Kəndlilər ağalarından artıq ondan qorxurdular. Qoca Knyaz da, Knyaz Andrey də, malikanəni idarə eləyən müdür də onun hörmətini saxlayır və zarafatla ona nazir deyirdilər. Dron qulluq elədiyi bu uzun illər ərzində bircə dəfə də nə sərxoş olmuşdu, nə də azarlamışdı. Ona yuxusuz gecələrdən, nə də ağır zəhmətdən sonra yorulduğunu qətiyyən göstərməzdi. Savadsız olduğu halda arabalarla satdığı onun qədərini və pul haqq hesabını Boguçurova zəmilərinin hər desiyyətinin də nə qədər biçilmiş taxıl qotmanı olduğunu yaddan çıxarmazdı. Alpatış dağıdılıb, talan edilmiş Lısıya Qoridən qaydandan sonra Knyaz dəfn edilən günü həmin bu dronu yanına çağırtdırıb əmr elədi ki, Knyaz qızının ekipajı üçün 12 at və başqa şeyləri yükləyib aparmaq üçün 18 araba hazırlasın. Boguçurova kəndliləri bəhrə verən kəndlilər olsa da, Alpatışın fikrincə bu əmrə yerinə yetirmək onlar üçün çətin olmazdı. Çünki Boguçurovada 230 töyücü verən ailə vardı. Kəndlilər də varlıydılar. Lakin dron əmrə qulaq asıb, dinməz-söyləməz gözlərini aşağı dikdi. Alpatış tanıdığı kəndlilərin adını çəkdi və arabaları da bunlardan almağı əmr elədi. Dron dedi ki, bu kəndlilərin adları kənddə deyil, hara isə göndərilib. Alpatış başqa kəndlilərin adını çəkdi. Dron buna da belə cavab verdi ki, bu kəndlilərin də atı yoxdur. Bəziləri hökumət arabalarına qoşulub, bəziləri gücdən düşüb, bəziləri də yem olmadığından ölüb.
Dronun fikrincə, nəinki arabalar, hətta ekipajlar üçün də at yığmaq mümkün deyildi. Alpatış diqqətlə drona baxıb qaşqabağını tökdü. Dron nümunəvi bir kənd xudu olduğu kimi, Alpatış da nümunəvi bir müdir idi. O, 20 il idi ki, Knyazın malikanələrini idarə edirdi. Alpatış öz idarəsi altında olan cəmaatın ehtiyac və meyillərini duymaq məsələsində son dərəcə qabil bir adam idi. Buna görə o çox gözəl bir müdir idi. O, drona baxaraq dərhal başa düşdü ki, dronun verdiyi cavablar onun öz sözü deyil. Bu, bütün Boguçurova cəmaatının əhval-ruhiyyəsinin ifadəsidir. Lakin o, dronun ağalar və kəndlilər cəbhəsi arasında tərəddüd eləyəcəyini də bilirdi. Çünki o, kənd xudalıq vəzifəsində varlanmışdı. Kəndlilər ona nifrət eləyirdi. Alpatış bu tərəddüdü onun baxışlarından oxuyaraq qaşqabağını tökdü və dronun üstünə yeriyib dedi. Dronuşka, sən mənə qulaq as, mənə boş-boş sözlər demə. Zati aliləri Knyaz Andrey Nikolayeviç özü mənə əmr eləyib ki, bütün cəmaatı kənddən yola salarsan, düşmənin əlində qalmağa qoymazsan, bu barədə padşahın da fərmanı var. Kim qalsa o padşaha xəyanət eləmiş olur, işitirsən? Dron başını qaldırmayaraq, işidirəm, dedi. Bu cavab Alpatışı təmin eləmədi. Alpatış başını yelləyərək dedi. Ada, ey, dron, bax. Sonra pis olara, dron qəmli bir halda hökm sizindir, dedi. Ey dron, yaxşı iş görmürsən. Alpatış əlini qoynundan çıxarıb təntənəli bir hərəkətlə dronun ayağı altındakı döşəməni göstərdi. Mən nəinki sənin bütün ürəyini görürəm, mən sənin ayaqlarının altındakı yerin 3 arşın dərinliyini də görürəm, deyib dronun ayaqları altına baxdım. Dron karıxdı. Alpatıcın üzünə ötərki bir nəzər salıb, başını yenə aşağı saldı. Sən o axmaq-axmaq işləri burax. Cəmaata de ki, Moskvaya yola düşmək üçün yıxsınlar. Knyaz qızı üçün də sabah səhər at və araba hazırlasın. Özün də yığıncağa getmə, işidirsən. Birdən dron Alpatıcın ayaqlarına düşdü. Yakob Alpatıç məni işdən çıxar. Açarları məndən al, İsa xatirinə. Məni işdən çıxar. Alpatış ciddi bir ifadə ilə əl çək, mən sən ayaqların altındakı yerin 3 arşın dərinliyini də görürəm, deyərək bayaqki sözünü təkrar elədi. O bilirdi ki, həm bal arıları saxlamaq ustalığı, həm yulafın nə vaxt əkilməsini bilmək, həm də 20 il qoca knyaza yarınmağı bacarmaq ona bir cadugar şöhrəti qazandırıb. O bunu da bilirdi ki, adamın ayaqları altındakı yerin 3 arşın dərinliyini görmək məharətinə cəmaatın təsəvvüründə ancaq cadugar malikdilər. Dron ayağa qalxıb nə isə demək istədi, lakin Alpatış onun sözünü kəsdi. Bu nə işdir, siz tutursuz, hə? Siz nə fikirdəsiz, hə? Dron dedi, mən cəmaata neynim axı, sözə baxmırlar, mən onlara deyirəm ki, Alpatış onun sözünü kəsdi. Bilmirəm nə deyirsən, içirlər? Bilirəm, sözə baxmırlar, Yakov Alpatış yenə bir çəlləyə gətiriblər. Qulaq aç gör nə deyirəm. Mən ispravnikin dalınca gedirəm. İspravnik qəza polis rəisi. Sən gec cəmaatə də ki, ağıllarını başlarına yığsınlar, arabaları da hazırlasınlar. Baş üstə. Yakob Alpatış daha bir söz demədi. O, uzun illər boyu cəmaatı idarə eləmişdi. O bilirdi ki, adamların tabi olması üçün əsas şərt, onların tabi ola biləcəklərinə şübhə edildiyini onlara göstərməməkdir. Yakov Alpatış drondan baş üstə cavabını alaraq bundan kifayətləndi. Lakin o bilirdi ki, qoşun komandası köməyə gəlməsə, kəndlilərdən at və araba almaq mümkün olmayacaq. Doğrudan da axşama arabalar gətirilmədi. Kənddə meyxana qabağında yenə də yığıncaq olmuşdu. Yığıncaqda qərar alınmışdı ki, atlar meşəyə aparılsın, araba da verilməsin. Alpatış bu barədə Knyaz qızına heç bir söz demədi. Lusiya qorudan gətirilən şeylərini saxlamaq, atları Knyaz qızının karetasına qoşmağa hazırlamaq haqqında əmr eləyib rəisin yanına getdi. Xanım qız Maria atasının dəfnindən sonra öz otağına girib qapını bağlamışdı. Heç kəsi yanına buraxmırdı. Qulluqçu qız qapı dalından ona dedi ki, Alpatış gəlib nə vaxt yola düşməyi əmr eləmənizi bilmək istəyir. Bu Alpatışla dronun söhbətindən əvvəl olmuşdu.
Maria uzandığı divandan kalktı ve kapı dalından dedi ki, heç vaxt ve heç bir yere gitmeyecektir. Xahiş edir ki, onu rahat koysunlar. Knyaz kızı Maria'nın olduğu otağın penceresi qəribə baxırdı. O divan üstə üzü divara sarı uzanıb, barmaqlarını başı altındakı meşin üzlü balışın düymələrinə toxundurur və ancaq bu balışı görürdü. Onun dumanlı fikirləri bir məsələ ətrafında toplanmışdı. O, ölən adamın bir daha geri qayıtmayacağını və öz qəlbinin rəzalət içində olduğunu düşünürdü. Bu rəzaləti o indiyə kimi görə bilməmişdi. Bu ancaq atası xəstələnəndən sonra meydana çıxdı. Knyaz qızı Maria dua eləmək istəyirdi, lakin eləyə bilmirdi. Belə bir ruhi vəziyyətdə Allaha müraciət eləməyə qorxurdu. Divanda o üzü divara sarı, barmaqlarını balışın düymələrinə toxunduraraq xeyli uzanıb qaldı. Günəş evin bu tərəfinə keçdi. Onun axşam şuaları açıq pəncərədən içəri düşərək, otağı və knyaz qızı Marianın baxdığı meşin balışın bir hissəsini işıqlandırdı. Xanım qız Marianın düşüncələri birdən dayandı. O qeyri-şuuri olaraq yerindən qalxdı, saçlarını düzəltdi, ayağa durub pəncərəyə yaxınlaşdı. Aydın, lakin küləkli axşamın sərin havasını qeyri-ixtiyari ciyərinə çəkib öz-özünə dedi. Bəli, indi sən axşam mənzərəsini rahat seyr eləyə bilərsən. O da yoxdur və heç kəs sənə mani ola bilməz. Knyaz qızı Maria stulda oturdu və başı pəncərənin qırağına düşdü. Kimsə bağ tərəfdən mehriban bir səslə yavaşca onun adını çəkib başını öpdü. Maria başını qaldırıb baxdı. Qabağında Madmazel Borini gördü. O qara paltar giymişdi, qoluna qara bağlamışdı. Madmazel Borin yavaşca knyaz qızı Maria'ya yaxınlaşıb, ah çəkərək onu öpdü və o saat ağladı. Knyaz qızı Maria ona bir də baxıb, keçmiş toqquşmalarını və ona qarşı olan qısqanclığını xatırladı. Onun yadına bir şey də düşdü. Axır vaxtlar knyazın Madmazel Borin'ə olan əlaqəsi dəyişmişdi. Onu görməyə gözü yox idi. Demək, knyaz qızı Maria öz qəlbində Madmazel Borin'ə məzəmmət eləməkdə haqlı deyilmiş. Knyaz qızı Maria düşünərək öz-özünə dedi, başqasını töhmətləndirməyə mənim nə haqqım var, axı mən onun ölümünü istəyirdim. Madmazel Borin son vaxtlar knyaz qızı Mariyadan uzaqlaşdırılmışdı. Başqa bir evdə yaşayırdı. Lakin yenə də o Mariyadan aslıydı. Knyaz qızı Maria indi Madmazel Borin'in vəziyyətini təsəvvür eləyib ona yazığı gəldi. Knyaz qızı sual edici həlim bir nəzərlə Madmazel Borin'ə baxıb əlini ona uzatdı. Madmazel Borin'ə o saat ağladı. Knyaz qızı Maria'nın əlini öpməyə, onun başına gələn müsibətdən danışmağa, özünün də bu müsibətə ürəkdən yandığını göstərməyə çalışdı. O dedi ki, mənim üçün bu müsibətdə yeganə təsəlli sizin mənə bu böyük dərdi sizlə bölməyə, sizlə bərabər çəkməyə icazə verməyinizdir. Bu böyük dərdin qabağında bütün keçmiş anlaşılmazlıqlar yox olmalıdır. Mən özümü hamının qarşısında təmiz hiss eləyirəm. O özü oradan mənim qəlbimdəki məhəbbəti və minnətdarlığını görür. Knyaz qızı Marionu dinləyir, lakin sözlərini başa düşmürdü. Bəzən də ona baxır, səsinin ahənginə qulaq asırdı. Madmazel Borin biraz sustuqdan sonra dedi, Əzizim Knyaz qızı, sizin vəziyyətiniz iki qat dəhşətlidir. Mən başa düşürəm ki, siz özünüz haqqında düşünə bilməzdiniz. İndi də düşünə bilməzsiniz. Lakin sizə olan məhəbbətim məcbur eləyir ki, sizin qayğınıza qalım. Alpatış sizin yanınıza gəlmişdi, getmək haqqında sizlə danışdı. Knyaz qızı Maria cavab vermirdi. O başa düşmürdü ki, kim getməlidir, hara getməlidir. İndi bir iş görmək, bir şey haqqında düşünmək olarmı? Bunun nə mənası var? Madmazel Borin'in sözünə davam elədi. Bilirsiniz, əzizim Knyaz qızı, bilirsiniz, biz təhlükədəyik. Fransızlar bizi əhatə eləyib. İndi getmək qorxuludur. Yola çıxsaq, yəqin ki, yolda əsir düşəcəyik. Allah bilir. Knyaz qızı Maria öz rəfiqəsinə baxır, onun nə dediyini başa düşmürdü. Ah, bircə nəfər başa düşəydi ki, indi mənim üçün hamısı birdir, heç bir fərqi yoxdur, heç. Əlbəttə, mən onun yanından heç getmək istəməzdim.
Alpatış gitme hakkında mene neyse dedi. Ondan danışın, ben hiçbir şeyle bilmirem ve istemirem. Mademoiselle Bourin dedi. Ben ondan danıştım. O ümit edir ki biz sabah gedə bilərik. Ama ben belə düşünürüm ki, indi bizim burada kalmağımız daha yaxşı olar. Ona göre ki, əzizim, Knyaz kızı, yolda əskərlərin ya da qiyamçı kəndilərin əlinə düşmək dəhşətlidir. Mademoiselle Bourin Ridikulindən Fransız generalı Ramonun elanını çıxartdı. Elan adi Rus kağızında yazılmamışdı. Elanda göstərilirdi ki, əhali öz evlərinə atıb getməsin, Fransız hökuməti onları lazımınca himayə eləyəcəkdir. Mademoiselle Bourin kağızı Knyaz kızına verib dedi. Məncə bu generala müraciət edilmək yaxşıdır. Mən əminəm ki, sizə lazımı hörmət göstəriləcək. Xanım qız Maria kağızı oxuyur və hönkürtü ilə ağlamamaq üçün özünü güclə saxlayırdı. Siz bunu kimdən almışsınız? Mademoiselle Bourin qızararaq dedi. Yəqin mənim adımdan fransız olduğumu biliblər. Knyaz kızı Maria əlində kağız pəncərənin qabağında durdu və rəngi qaçmış halda bir zaman Knyaz Andrey'in kabineti olmuş otağa getdi. Dünya şah Alpatıçı ya Dronuşkanı birini bura çağıran Mademoiselle Bourin'in səsini eşidib əlavə elədi. Amalya Karlovnaya da deyin ki, mənim yanıma gəlməsin. Xanım qız Maria fransızların əlinə düşmək fikrindən dəhşətə gələrək deyirdi. Tez getmək lazımdır, tez, tez. Knyaz Andrey eşitsin ki, mən fransızların əlindəyəm. Knyaz Nikolay Andreyeviç Bolkonskinin qızı cənab general Ramodan onu öz himayəsinə götürməyi xahiş eləsin. Onun yardımından istifadə eləsin. Bu fikir Knyaz kızı Marianı dəhşətə gətirirdi. Onun bədəni titriyir, rəngi qızarırdı. Hələ bu vaxta qədər duymadığı kin və qüsur hissi, qürur hissi onu boğurdu. Bu vəziyyətdə ola biləcək bütün ağır, xüsusilə həqarətli şeylər Knyaz kızı Marianın təsəvvüründə canlandı. Fransızlar bu evdə yaşayacaqlar. Cənab general Ramo Knyaz Andrey'in kabinetində oturacaq. Əylənmək üçün onun məktublarını və kağızlarını açıb tökəcəklər, oxuyacaqlar. Xanım Bourin onu Boguchurovada hörmətlə qəbul eləyəcək. İltifat buyurub mənə də balaca bir otaq verəcəklər. Əskərlər atamın təzə qəbrini dağıdıb, onun döşündəki xaçlarını və ulduzlarını götürəcəklər. Onlar mənə ruslara qalib gəlmələrindən söhbət açacaqlar. Yalandan mənim dərdimə yandıqlarını göstərəcəklər. Bu sözlər Knyaz kızı Marianın öz sözləri, öz fikirləri deyildi. Lakin indi o özü barədə atası və qardaşı kimi düşünməyi borc bilirdi. Buradan getsə də, qalsa da, başına hər nə gəlsə də, şəxsən onun üçün heç fərqi yox idi. Lakin o özünü yazıq rəhmətli atasının və Knyaz Andrey'in bir nümayəndəsi kimi hiss eləyirdi. O qeyri-ixtiyari olaraq, onlar düşündüyü kimi düşünür, onlar hiss elədiyi kimi hiss eləyirdi. İndi onlar nə deyirdilər, nə inirdilər, xanım, qız, Maria da bunları deməyi və bunları eləməyi zəruri hesab eləyirdi. O, Knyaz Andrey'in kabinetinə girdi. Onun kimi fikirləşməyə çalışaraq öz vəziyyətini düşünməyə başladı. Xanım qız Maria atasının ölümü ilə həyat tələblərinin də məhv olduğunu zənn eləyirdi. Lakin birdən bu həyat tələbləri onun təsəvvür eləmədiyi yeni bir qüvvə ilə Marianın qarşısında canlandı və onun bütün varlığını bürüdü. Knyaz qızı Maria həyəcanlı və rəngi qızarmış halda otaqda gəzinir, gah Alpatıçı, gah Mixail İvanoviçi, gah Tixanı, gah da Dronu öz yanına çağırdırırdı. Nə Dünyaşa, nə Dayə, nə də başqa qulluqçu qızlar Mademoiselle Bourin'in sözlərini nə dərəcə doğru olub-olmadığı haqqında heç bir şey deyə bilmədilər. Alpatı çevdə yox idi. O, rəisin yanına getmişdi. Knyaz qızının çağırdığı memar Mixail İvanoviç çox yatdığından gözləri şişmiş halda onun yanına gəlib qəti bir söz deyə bilmədi. 15 il idi ki, o öz rəyini söyləmədən gülümsəyə-gülümsəyə qoca Knyazın suallarına cavab verməyə adət eləmişdi. İndi də razılıq ifadə edən eyni təbəssümlə Knyaz qızı suallarına cavab verirdi.
Lakin onun sözlərindən müəyyən bir nəticə çıxartmaq mümkün deyildi. Knyaz qızı qoca kamardiner, otaq xidmətçisi Tixanı çağırdırdı. Tixan gəlib knyaz qızı Maryanın bütün suallarına ancaq baş üstə deyə cavab verdi. O, knyaz qızına baxaraq hönkürtü ilə ağlamaqdan özünü güclə saxlayırdı. Qoca knyazın ölümü onun üçün çarəsiz bir dərd olmuşdu. O çox sınıxmış və solmuşdu. Nəhayət kənd xuda dron gəldi. İki qat olub knyaz qızına təzim eləyərək qapının ağzında dayandı. Knyaz qızı Maria otaqda o baş bu başa gedib dronun qabağında dayandı və dron ışqa deyərək sözə başladı. Dronun sadiq bir dost olduğuna o heç şübhə eləmirdi. Bu, həmin dronuşka idi ki, hər il Vyazma yarmarkasına gedəndə, knyaz qızı Maria üçün xüsusi şəkər çörəyi gətirər və gülümsəyə-gülümsəyə ona verərdi. Dronuşka, indi bizim bu münasibətimizdən sonra, müsibətimizdən sonra knyaz qızı Maria sustu. O, sözünü davam elətdirə bilmədi. Dron ah çəkərək dedi, Allahın əmridir, hamımız öləcəyik. Hər ikisi sustu. Dronuşka, alpatış harasa gedib, mən heç kəslə məsləhətləşə bilmirəm, adam yoxdur. Doğru mu deyirlər ki, mən buradan gedə bilmərəm? Dron, zat aliləri, niyə gedə bilmirsən? Gedə bilərsən, dedi. Mənə dedilər ki, yol təhlükəlidir, düşmən var. Əzizim, mən heç bir şey eləyə bilmirəm, heç nə başa düşmürəm. Burada heç kəsim yoxdur. Mən mütləq axşam ya da səhər tezdən getmək istəyirəm. Dron dinmədi. Altdan-altdan knyaz qızı Mariyaya baxdı. At yoxdur. Mən Yakov Alpatıça da dedim. Knyaz qızı soruşdu. Niyə yoxdur ki? Dron, hamısı Allahın bəlasından, dedi. Atların olanını seçib qoşuna apardılar. Yerdə qalanı da qırıldı. Bu il hər işimiz bəd gətirir. Atları yemləmək nədir? Hamı çalışır ki, özü acından ölməsin. Üç günlərlə yeməyə şey tapmırlar. Heç nə yoxdur, hər nə vardısa talanıb gedib. Knyajna Maria dronun sözlərinə diqqətlə qulaq asırdı. Kəndlilər talanıb, onların çörəyi yoxdur. Acından ölürlər, at araba hayına qalan kimdir? Dronuşka, bəs niyə sən mənə demirdin? Kömək eləmək olmazmı? Mən əlimdən gələni eləyərəm. Xanım qız Mariyaya çox qəribə görünürdü ki, onun ürəyi belə böyük bir dərdlə dolu olduğu bir vaxtda dövlətli və kasıb adamlar ola bilər. Dövlətli adamlar kasıblara kömək eləməyə bilərlər. Knyaz qızı Mariya mülkədar taxılı olduğunu və onun kəndlilərə verildiyini dumanlı bir şəkildə bilirdi. Bu barədə bəzi şeylər eşitmişdi. O, bunu da bilirdi ki, kəndlilərin ehtiyacı olanda nə qardaşı, nə də atası olaraq kömək eləməkdən boyun qaçırmazdı. O da kəndlilərə taxıl paylamaq haqqında sərəncam vermək istəyirdi. Ancaq sözlərində səhv eləməkdən qorxurdu. Knyaz qızı Maria başqasının qayğısına qalmaq üçün əlinə fürsət düşdüyündən sevinirdi. Bu, elə bir qayğı idi ki, bundan ötürü öz dərdini unutmaq ona vicdan əzabı verməzdi. Knyaz qızı Maria Dronuşka'dan kəndlilərin ehtiyacını və Boguçurova'da nə qədər mülkədar taxılı olduğunu ətraflı öyrənməyə başladı. Axı bizim burada taxılımız var, qardaşımız taxılıdır, qardaşımın taxılıdır, elə deyilmi? Dron iftixarla dedi, mülkədar taxılı yerindədir, heç əl də vurulmayıb, bizim knyaz əmr eləyib ki, satmayaq. Knyaz qızı Maria onu kəndlilərə payla dedi. Onlara nə qədər lazımsa, hamısını payla. Mən sənə qardaşımın adından icazə verirəm. Dron heç bir söz deməyib dərindən ah çəkdi. Sən bu taxılı onlara payla. Çatmasa, hamısını payla. Mən sənə qardaşımın adından əmr eləyirəm. Onlara da de ki, bizim nəyimiz varsa onlarındır. Biz heç nəyimiz onlardan əsirgəmərik. Onlara belə de. Knyaz qızı Maria danışarkən dron diqqətlə ona baxırdı. Allah xatirinə, xanam, məni işdən çıxar, buyuruq ver, açarları məndən alsınlar. 23 il qulluq eləmişəm, pislik eləməmişəm, sən Allah məni işdən çıxar. Knyaz qızı Maria onun nə istədiyini və nə üçün qulluqdan çıxarılmasını xahiş elədiyini başa düşmürdü. O, dronun sözünə cavab olaraq, onun sədaqətli olduğuna heç vaxt şübhə eləmədiyini, həm onun özü üçün, həm də kəndlilər üçün hər şey eləməyə hazır olduğunu söylüyürdü.
Bundan bir saat sonra Dünya Şah Knyaz kızına belə bir xəbər gətirdi. Dron gəlib və bütün kəndlər Knyaz qızının əmri ilə ambarın qabağına yığışıb xanımla danışmaq istəyirlər. Knyaz qızı Maria dedi, mən onları heç çağırmamışam, mən ancaq dron ışqıya dedim ki, onlara taxıl paylasın. Dünya Şah ancaq xanım, siz Allah əmr eləyin, onları qovsunlar, onların yanına getməyin, dedi. Hamısı yalandı, Yakov Alpakiç gələr, gedər, amma siz getməyin. Knyaz qızı Maria təəccüblə soruşdu. Necə yəni yalandı, nə yalandı? Mən yaxşı bilirəm, ancaq siz Allah, mənə qulaq asın. İstəyirsiniz, lap dayədən soruşun, deyirlər ki, sizin əmrinizlə kənddən getmək istəmirik. Knyaz qızım Maria, sən yəqin yaxşı başa düşməmisən, dedi. Mən heç vaxt onlara kənddən getməyə əmr eləməmişəm. Dron uşqanı bura çağır. Dron da gəlib Dünya Şahın sözünü təsdiq elədi. Kəndlilər Knyaz qızının əmri ilə gəliblər. Axı, mən onları heç vaxt çağırmamışam. Görünürsən, mənim sözümü onlara düzgün çatdırmamısan. Mən sən ancaq bunu dedim ki, taxılı onlara payla. Dron ah çəkdi. Əmr eləsəz, onlar gedərlər. Knyaz qızı Maria, yox, yox, mən onların yanına gedəcəyəm, dedi. Dünya Şah və dayə nə qədər ona getməməyi məsləhət gördülərsə də, Knyaz qızı Maria onların sözünə baxmayıb, eyvana çıxdı. Dronuşka, Dünya Şah, dayə və Mixail İvaniç da onun ardınca getdi. Knyaz qızı Maria axşamın qaranlığında ambarın yanındakı örüşə yığılıb dayanmış izdihama yaxınlaşaraq öz-özünə fikirləşirdi. Onlar yəqin belə zənn eləyirlər ki, mən taxılı onların burada qalması üçün verirəm. Onları fransızların əlində qoyub özüm gedəcəyəm. Lakin mən onlara Moskva yanındakı mülkümüzdə aylıq yemək və mənzil verəcəyimi vəd eləyəcəyəm. Mən əminəm ki, Andrey mənim yerimdə olsaydı, daha çox şey eləyərdi. İzdiham bir yerə toplaşaraq hərəkətə gəldi və hamı cəld şlyapasını çıxartdı. Xanım qız Maria yerə baxa-baxa və ayaqları donuna dolaşa-dolaşa kəndlilərə yaxınlaşdı. Ona o qədər qoca və cavan gözlər zillənmiş, o qədər üzlər ona sarı çevrilmişdi ki, Knyaz qızı Maria özünü itirərək heç kəsin üzünü ayrılıqda görmədi və birdən onların hamısı ilə danışmaq lazım olduğunu hiss eləyib bilmədi ki, neynəsin. Lakin yeni atasının və qardaşının nümayəndəsi olduğunu yadına saldı. Bu fikir ona qüvvət verdi və o cəsarətlə danışmağa başladı. Mən sizin gəlməyinizə çox şadam. Knyaz qızı Maria gözlərini yerdən qaldırmadan danışır və ürəyinin şiddətlə döyündüyünü hiss eləyirdi. Dronuşka mənə dedi ki, müharibə sizi talayıb, dağıdıb. Bu elli ilə gələn bəladır, bizim ümumi dərdimizdir. Mən sizə kömək eləmək üçün heç nəyə əsirgəməyəcəyəm. Mən özüm buradan gedəcəyəm, çünki bura təhlükəlidir. Düşmən də yaxındadır, çünki mənim dostlarım, mən hər şeyimizi sizə verirəm. Sizdən də xahiş eləyirəm ki, hamısını, bütün bizim taxılımızı götürəsiz ki, ehtiyac nə olduğunu bilməyəsiz. Ancaq mən taxılı ona görə vermirəm ki, siz burada qalasız. Əgər siz belə, sizə belə deyiblərsə, bu doğru deyil. Əksinə, mən sizdən xahiş eləyirəm ki, bütün var-yoxunuzu götürüb bizim Moskva yanındakı mülkümüzə gedəsiz. Siz orada ehtiyac içində olmayacaqsınız. Mən bunu öz öhdəmə götürürəm və sizə vəd eləyirəm. Sizə ev də verəcəklər taxılda. Knyaz qızı dayandı. Cəmaat içindən ancaq ah səsləri eşidildi. Knyaz qızı sözünə davam elədi. Mən bunu özümdən eləmirəm. Mən bunu sizə ağa, yaxşı ağa olmuş rəhmətli atamın adından, qardaşımın və onun oğlunun adından eləyirəm. Knyaz qızı Maria yenə dayandı. Heç kəs danışmırdı. Knyaz qızı Maria qabağında duran adamların üzünə baxıb dedi. Bizim dərdimiz birdir, ümumidir. Ona görə hər şeyi yarı böləcəyik. Mənim nəyim varsa sizindir. Bütün gözlər eyni bir ifadə ilə ona zillənmişdi. Lakin Knyaz qızı bu ifadənin mənasını başa düşə bilmirdi.
Bu maraq mıydı, sədaqət mi, təşəkkür mü, ya qorxu və eytimadsızlıq mı? Bunu təyin eləmək çətin idi. Lakin bütün üzlərdə eyni bir ifadə vardı. Arxa tərəfdən bir adamın səsi eşidildi. Sizin iltifatınızdan çox razıyıq, ancaq biz mülkədar taxılını götürə bilməyəcəyik. Knyaz qızı soruşdu. Niyə axı? Suala heç kəs cavab vermədi. Knyaz qızı Maria cəmaata göz gəzdirərək görürdü ki, indi onun baxışları kimin gözünə rast gəlirsə, o adamın dərhal gözlərini indirir. Knyaz qızı Maria yenə soruşdu. Axı, niyə istəmirsiniz? Onun sualına yenə cavab verən olmadı. Knyaz qızı Maria kəndilərin susmasından bir ağırlıq hiss eləməyə başladı. O, bu adamlardan birinin baxışını tutmaq istədi. Qabağında əl ağacına söykənib duran bir qocaya müraciət elədi. Niyə danışmırsınız? Əgər sənə başqa bir şeydə lazım olduğunu fikirləşirsənsə, de, mən hamısını eləyərəm. Knyaz qızı Maria onun baxışlarını tuta bilmişdi. Lakin qoca sanki bundan acıqlanmış kimi başını lap aşağı salıb dedi. Niyə razı olaq axı? Bizə taxıl lazım deyil. Cəmaat içindən müxtəlif səslər eşidildi. Niyə biz hər şeyimizi ataq axı? Razı deyilik, razı deyilik. Biz razılıq vermirik. Bizim sənə yazığımız gəlir, amma razı deyilik. Özün get, tək. Yeni adamların üzündə yeni, eyni ifadə göründü, indi yəqin bu maraq və minnətdarlıq deyil, qəzəbli bir qətiyyətin ifadəsi idi. Knyaz qızı Maria dərdli-dərdli gülümsəyərək dedi, siz məni düz başa düşməmişsiniz. Axı niyə getmək istəmirsiniz? Mən sizə ev eşiyi verməyi, sizi saxlamağı vəd eləyirəm. Burada isə düşmən sizi talayıb dağıdacaq. Cəmaat içindən qalxan səslər onun səsini batırdı. Razı deyilik, qoy talayıb dağıtsınlar, sənin taxılını istəmirik, razı deyilik. Knyaz qızı Maria cəmaat içindən yeni bir adamın baxışını tutmaq istədi. Lakin bütün gözlər yerə dikilmişdi, görünür ona baxmaqdan çəkinirdilər. Knyaz qızı Maria özünü qəribə bir vəziyyətdə hiss eləyirdi, heç bilmirdi ki neynəsin. Cəmaat içindən yenə də səslər eşidildi. Gör necə toluyur, onun dalınca qalaya get, ev işiyi dağıt, get boyunduruq altına gir. Niyə, niyə sizə taxıl verəcəyəm? Knyaz qızı Maria başını aşağı salıb kəndlilərin arasından çıxdı. Evə getdi. O, yola düşmək üçün atları sabaha hazır eləməyi drona bir də tapşıraraq öz otağına girdi. Tək tənha oturub fikirləşməyə başladı. Knyaz qızı Maria bu axşam uzun müddət pəncərə qabağında oturub kənddən gələn danışıq səslərinə qulaq asdı. Lakin o kəndlilər haqqında düşünmürdü. O bu kəndlilər haqqında nə qədər düşünsə də onları başa düşə bilməyəcəyini hiss eləyirdi. Knyaz qızı yenə ancaq öz dərdini düşünürdü. Onun dərdi indi hal-hazırda göstərdiyi qayğıdan sonra artıq ondan ötürü bir keçmiş olmuşdu. O indi artıq atasının ölümünü xatırlaya bilər, ağlaya bilər və dua eləyə bilərdi. Günəşin batması ilə külək də yatmışdı. Hava sakit və sərin idi. Saat 12-də kənddən gələn səslər kəsildi. Xoruz banladı, çökə ağacları dalından ay çıxmağa başladı. Düşən şehdən sərin, ağ duman qalxdı. Hər tərəfə səssizlik çökdü. Yaxın keçmişin hadisələri, atasının xəstəliyi və son dəqiqələri bir-birinin ardınca xanım qız Marianın təsəvvüründə canlandı. İndi o həm kədər, həm də sevinc duyaraq bu hadisələr surətlər üzərində dayanır, onları öz xəyalında seyr eləyirdi. Yalnız atasının ölümü səhnəsini dəhşətlə özündən rədd eləyirdi. Gecənin bu sakit və əsrarəngiz vaxtında atasının ölümünü hətta öz təsəvvüründə belə görmək iqtidarında olmadığını hiss eləyirdi. Bu səhnələri o elə təfərrüatı ilə elə aydın təsəvvür eləyirdi ki, bunlar ona gah indi, gah keçmiş, gah da gələcək kimi görünürdü. Birdən atasını iflic vurduğu dəqiqələr onun təsəvvüründə canlanırdı. Budur, onu Lasiya Qoruda qoltuğuna girib bağdan sürüyə-sürüyə gətirirlər. O dilini güclə tərpədərək alçaqdan nə isə deyir, ağ qaşları əsəbi halda dartınır, narahat bir nəzərlə qorxa-qorxa Knyaz qızı Maria baxırdı. Knyaz qızı Maria düşünürdü. O öldüyü gün mənə dediyini onda demək istəyirmiş. O həmişə mənə dediyi söz haqqında düşünürmüş.
Qayaz qızı Maria bədbəxtlik üz verəcəyini hiss elədiyindən, atasının sözündən çıxaraq Lucia Gorada qaldığı gecəni bütün təfərrüatı ilə xatırladı. Həmin bu gecənin ertəsi günü qoca knyazı ifric vurmuşdu. Gecə o yatmayaraq barmaqları ucunda aşağı indi. Çiçək otağının qapısına yaxınlaşıb, atasının səsinə qulaq asmağa başladı. Qoca knyaz bu gecə çiçək otağında yatmışdı. O, istirab duyulan yorğun bir səslə Tixanla nə isə danışırdı. Görünür, o danışmaq istəyirmiş. Axı, o məni niyə çağırmadı? Niyə o, mənim orada Tixanın yerinə olmağıma icazə vermədi? Knyaz qızı Maria o vaxtda indi də belə düşünürdü. O, daha ürəyində olan sözlərini heç kəsə söyləyə bilməyəcək, onun ürəyindəki sözləri söyləyə biləcəyi an bir daha nə onun, nə də mənim üçün geri qayıtmayacaq. O zaman Tixan deyil, mən ona qulaq asmalıydım, mən onu başa düşərdim. Nə üçün mən onda otağa girmədim? Bəlkə də o öldüyü gün söylədiyini onda mənə deyərdi. O məni görmək istəyirdi, mən səylə ordaca qapının dalında durmuşdum. Tixanla danışmaq onun üçün ağır idi, ona qəm qüssə verirdi. Tixan onu başa düşmürdü. Yadımdadır, o Tixanla Liza haqqında elə danışdı ki, elə bil Liza sağdı. O Lizanın öldüyünü unutmuşdu. Tixan Lizanın öldüyünü onun yadına saldı, o isə çığıraraq ona axmaq dedi. Onun halı ağır idi. Mən onun hıqqıldıya-hıqqıldıya çarpayıya uzandığını və ucadan Allah deyə səsləndiyini qapı dalından eşitdim. Axı niyə, nə üçün onda mən içəri girmədim? O mənə nə inəyəcəkdi? Mən nə itirəcəkdim? Bəlkə də o elə o vaxt dərhal dincələrdi. O sözü mənə deyib təsəlli tapardı. Knyaz qızı Maria atasının öldüyü gün o mehribanca söylədiyi sözü xatırladı. Əzizim deyə təkrar eləyib, ürək ağrıdan bir hönkürtü ilə ağlamağa başladı. İndi o öz qarşısında atasının üzünü görürdü. Lakin bu öz knyaz qızı Marianın ta uşaqlıqdan bəri tanıdığı və həmişə uzaqda gördüyü üz deyildi. Bu, atasının son günündə onun dediyini eşitmək üçün ağzına sarı əylərəkən gördüyü üzüydü. O zaman knyaz qızı Maria atasının qorxu və zəiflik ifadə edən üzünə birinci dəfə yaxından baxmış, onun üzünü bütün qırışıqları və təfərrüatı ilə görmüşdü. Knyaz qızı Maria yenə əzizim deyə təkrar elədi. Birdən onun ağlına belə sual gəldi. Bu sözü deyəndə o nə düşünürmüş? O indi nə düşünür? Sanki bu suala cavab olaraq tabutda uzanmış atasını, onun ağ yaylığına bağlanmış üzünün ifadəsini gördü. O vaxt knyaz qızı Maria atasına toxunarkən yəqin bilmişdi ki, tabutda uzanan nəinki artıq onun atası deyil, hətta sirli, insanı özündən rədd eləyən, ikrah hissi oyadan bir şeydi. Onda knyaz qızı Mariana dəhşət bürümüşdü. Həmin dəhşət indi də onu bürüdü. Knyaz qızı Maria başqa şey haqqında düşünmək, dua eləmək istəyirdi. Lakin heç bir şey eləyə bilmirdi. O, geniş açılmış gözləri ilə ay işığına və kölgəyə baxır, hər an atasının üzünü görəcəyini gözləyir və hiss eləyirdi ki, evin üzərinə və otağa çökən sakitlik bütün varlığını sıxır. O, pıçıldayaraq dünya aşağı deyə çağırdı. Sonra vəhşi bir səslə dünya aşağı deyərək bir də çığırdı və özünü bu ağır sükutun pəncəsindən qoparıb, qulluqçu qızlar yaşayan evə sarı cumdu. Bu zaman dayə və qulluqçu qızlar yürə-yürə ona tərəf gəlirdilər. Avqustun 7-sində Rostovla İlin əsirlikdən təzəcə qayıtmış Lavruşkanın və bir nəfər qasid qusarın müşahidi ilə Boguçurovanın 15 vəsliyində olan Yankova kəndindəki düşərgədən atla gəzməyə çıxmışdılar. Onlar həm İlinin təzə aldığı atı yoxlamaq, həm də kəndlərdə quru ot olub olmadığını bilmək istəyirdilər. Son 3 gündə Boguçurova kəndi bir-birinə düşmən olan iki ordu arasında qalmışdı. Ona görə bura Rus qoşunlarının ariergardı, qoşunun arxa hissəsi, asanlıqla gələ bildiyi kimi, Fransız qoşunlarının avangardı da qoşunun ön hissəsi çox asanlıqla girə bilərdi.
Buna görə də Rostov qayığı keş bir eskadron komandiri kimi Boguçorovada qalan azuqədən fransızlardan əvvəl istifadə eləmək istəyirdi. Rostovla ilinin keyfi lap kök idi. Yolda olar gah Lavroşkaya Napolyon haqqında suallar verir və onun söylədiklərinə gülür, gah da ilinin atını yoxlamaq üçün çapışırdılar. Eyni zamanda onlar Boguçorovada, knyazın malikanəsində yaxşı qulluqçu qızlar tapacaqlarına da ümid eləyirdilər. Rostov heç bilmirdi və çağlığına da gəlmirdi ki, bu getdiyi kənd bacısının nişanlısı olan Balkonskinin kəndidir. Rostovda ilin kəndin qabağında axırıncı dəfə olaraq atlarını çapdılar və Rostov ilini ötərək hamıdan əvvəl Boguçorova kəndinin küçəsinə girdi. İlin rəngi qızarmış halda dedi. Çapışmağa başlayanına sən çox qabağdaydın, ona görə ötdün. Rostov da yürməkdən köpüklənmiş don atını əli ilə sığallayaraq dedi. Hə, nə oldu ki, elə bir çənəkdə də qabağda oldum, burada da? Lavruşka arxa tərəfdən dilləndi. Zat aliləri, mən öz fransız atımda sizi vurub ötərdim, ancaq sizi pərt eləmək istəmədim. Lavruşka öz arabaya qoşulan yabısına fransız atı deyirdi. Onlar atlarını addım-addım sürərək ambara yaxınlaşdılar. Ambarın qabağına çoxlu kəndli yığışmışdı. Kəndlilərdən bəzisi şapqalarını çıxartdı, bəziləri də şapqalarını çıxartmadan gələn atlılara baxırdı. İki nəfər üzü qırışıq, seyrək saqqallı, uzun, qoca kəndli meyxanadan çıxdı. Səndəliyə-səndəliyə, başsız-ayaqsız bir mahnı oxuya-oxuya, gülümsəyə-gülümsəyə zabitlərə yaxınlaşdı. Rostov gülərək dedi, qoçaqlar, deyin görək otunuz var? İrin gör bir-birinə necə oxşayırlar, dedi. Kəndilərdən biri xoşbəxtcəsinə gülümsüyür, qayğısız bir halda oxuyurdu. Nə ürrə, kaç, an, bağçadır. İzdihamdan bir kəndili qabağa çıxıb, Rostovun yanına gəldi. Siz kimlərdənsiz, deyə soruşdu. İrin gülərək cavab verdi. Fransızıq, sonra Lavruşkanı göstərib əlavə elədi. Bu da Napolyon özüdür. Kəndli yenə soruşdu. Deməli, Russuz. Orta boylu bir kəndli də onlara yaxınlaşıb soruşdu. Burada sizlərdən nə qədər olar? Çoxsuz? Rostov çoxuq, çoxuq deyə cavab verdi. Yaşı, siz axı bura niyə yığışmısınız? Yoxsa bayramdır? Orta boylu kəndli Rostovdan uzaqlaşaraq dedi. Qocalar yığışıblır, dünyanın işlərindən danışırlar. Bu zaman mülkədar evindən yolla zabitlərə sarı gələn iki arvad, biri də ağ şlyapalı kişi göründü. İlin cəsarətlə üstünə yürən dünyaşanı görüb dedi. Bax, şəhrayı paltardakı mənimdir, buna dəyməyin. Lavruşka ilinə göz vurdu. Bizimki olar. İlin gülümsəyərək soruşdu. Nə istəyirsən, gözəlim? Knyaz qızı buyurdu ki, sizdən hansı alaydan olduğunuzu soruşsaq, familiyanız nədir? Bu eskadron komandiri Qraf Rostovdur, məndəki sizin müti qulunuz. Sərxoş kəndli qızla danışan ilinə baxıb, xoşbəxtcəsinə gülümsəyərək oxuyurdu. Bağçadır. Dünyaşadan sonra Rostova Alpatıç yaxınlaşdı. O hələ uzaqdan şlyapasını çıxarmışdı. Alpatıç bir əlini qoynuna qoyaraq hörmətlə, lakin zabit cavan olduğundan bir qədər etinasızca dedi. Cəsarət eləyib zati alilərini narahat eləyirəm. Mənim xanımım bu ayın 15-də vəfat eləyən general Anşev Knyaz Nikolay Andreyeviç Balkonskinin qızı bu şəxslərin, o kəndliləri göstərdi. Nadanlığı üzündən çətin bir vəziyyətə düşüb və sizdən xahiş eləyir ki, Alpatıç qəmli-qəmli gülümsəyərək sözünə davam elədi. Olmazmı ki, atınızı biraz kənara sürəsiz, yoxsa bunların yanında biraz yaxşı deyil? Alpatıç arxada duran iki kəndlini göstərdi. Onlar at yanında əhərlənən milçək kimi Alpatıçdan əl çəkmirdilər. Kəndlilər şad bir halda gülümsəyərək, Alpatıç, Yakov Alpatıç. Çox yaxşı, İsa xatirinə bizi bağışda, çox yaxşı, deyirdilər. Rostov sərxoş kəndlilərə baxıb gülümsədi. Yakov Alpatıç qoynuna qoymadığı əli ilə qoca kəndliləri göstərib özünü tox tutaraq Rostova müraciət elədi. Bəlkə bunlar zat alilərinin xoşuna gəlir. Rostov, xeyr, burada xoşa gələn bir şey yoxdur, deyərək atını qırağa sürdü. Nə olub ki?
Cəsarət eləyib zatəalilərinin nəzərinə çatdırıram ki, buradakı kobud cəmaat xanımı malikanədən buraxmaq istəmir. Ona hədəliyib, qoşulan atları açmaq istəyirlər. Səhərdən hər şey hazırlanıb, amma xanım cənabları gedə bilmir. Rastov çığırdı, ola bilməz. Alpatıç sözünü təkrar elədi. Ərz olsun ki, mən sizə lap düzünü söyləyirəm. Rastov atdan düşüb atı qasidə verdi və Alpatıçla bərabər evə getdi. Yolda o Alpatıçdan məsələni bütün təfərrüatı ilə öyrəndi. Doğrudan da Knyaz qızının dünən kəndlilərə taxıl təklif eləməsi, dronundan sonra da ambar qabağına yığışan kəndlilərlə danışması işi lap çorlamışdı. Dron açarları təhvil verib kəndlilərə qoşulmuşdu və Alpatıçın çağırışına gəlmirdi. Səhər çağıda Knyaz qızı hazırlaşıb getmək istəyəndə kəndlilər dəstəklə ambarın qabağına yığışıb ona xəbər göndərmişdilər ki, biz Knyaz qızını kənddən buraxmayacağıq, çünki kənddən getməmək haqqında əmr var, gəlib atları da açacağıq. Alpatıç gedib onlara öyüd nəsiyyət vermişdi, lakin ona demişdilər ki, hamıdan da çox danışan karp imiş, dron cəmaat içində gizlənib üzünü, özünü göstərmirmiş. Əmr var, Knyaz qızını həddən, özür istəyirəm, kənddən buraxmaq olmaz. Qoca Knyaz qızı öz evində qalsın, biz də köhnə qayda ilə ona qulluq eləyib, hər işdə ona tabi olacağıq. Rastovla ilin hələ yolla atlarını çapa-çapa gələrkən, Knyaz qızı Maria Alpatıçın, dayənin və qulluqçu qızların məsləhətinə qulaq asmayaraq, Boguçurovadan getmək istəyirdi. Buna görə də şeylərin arabaya yığılmasını əmr eləmişdi. Lakin sürücülər gələn atlıların fransız olduğunu zənn eləyərək qaçıb dağılmışdılar. Arvadlar ağlamağa başlamışdılar. Rastov dəhlizdən keçərkən sevinç dolu səslər eşidildi. Ağa, atamız, səni Allah yetirdi. Rastovu Knyaz qızı Maryanın yanına apardılar. Knyaz qızı qəmgin və düşkün bir halda zalda oturmuşdu. Rastovu görüb əvvəl onun kim olduğunu, niyə gəldiyini və nə etmək istədiyini başa düşə bilmədi. Lakin Rastovun üzündən, içəri girməsindən və ilk sözlərindən onun öz dairələrinə mənsub bir adam olduğunu təyin elədi, parlaq gözləri ilə Rastova baxıb, həyəcandan titriyən və tez-tez qırılan bir səslə danışmağa başladı. Bu görüş dərhal Rastovun təsəvvüründə romanlardakı hadisələri canlandırdı. Rastov Knyaz qızı Mariyanı dinləyir və ona baxaraq düşünürdü. Qəm-qüssədən üzülmüş, kobud qiyamçı kəndlilərin əlində qalmış kimsəsiz, yalnız bir qız. Gör tale məni hara gətirib çıxardı. Onun üzündə gör nə qədər məsumluq və nəciblik var. Bu hadisənin Knyaz dəfn olunandan sonra ertəsi gün baş verdiyini söyləyərkən, Knyaz qızı Maryanın səsi titrədi. O, üzünü yana çevirdi. Lakin yenə tez üzünü çevirib, sual edici, ürkək bir nəzərlə Rastova baxdı. Sanki o bir şeydən qorxurdu. Sonra Rastov elə zənn eləyər ki, bu sözlər onun ürəyini riqqətə gətirmək üçün söylənib. Rastovun gözləri yaşarmışdı. Knyaz qızı Maria bunu görüb təşəkkür ifadə eləyən parlaq gözləri ilə Rastova baxdı. Onun nur saçan baxışları üzünün qəşəng olmamasını adama unutdururdu. Rastov ayağa qalxaraq dedi, xanım qız, mən təsadüfən bura gəlməyimə nə qədər şad olduğumu sözlə ifadə eləyə bilmirəm. Mən sizin qulluğunuzda hazıram. Buyurub yola çıxa bilərsiz. Əgər sizi yola salmağıma mənə icazə versəz, heç kəsin sizə toxunmağa cəsarət eləməyəcəyinə mən öz namusumla cavab verirəm. Rastov çar nəslindən olan xanımlara təzim edilən qayda ilə Knyaz qızı Mariyaya hörmətlə baş əyib qapıya sarı yönəldi. Rastov göstərdiyi bu hörmətlə sanki ona deyirdi, mən sizlə tanış olmağımı bir xoşbəxtlik hesab eləyərdim. Lakin bu tanışlıq üçün mən sizin bədbəxtliyinizdən istifadə eləmək istəmirəm. Knyaz qızı Maria onun hörmətində ifadə olunan bu mənanı başa düşdü və buna qiymət verdi. Sonra o fransızca Rastova dedi, mən sizə çox-çox təşəkkür eləyirəm, lakin mən əminəm ki, bunlar hamısı bir anlaşılmazlığın nəticəsi idi və bu işdə heç kəs müqəssir deyil. Knyaz qızı birdən ağladı, məni əff eləyin. Rastovun qaşları çatıldı, o bir də hörmətlə baş əyib otaqdan çıxdı. Necədir, yaxşıdır?
Xeyr qardaş, mənim çəhrayı paltarım özgə aləmdir. Adı da Dünya Şadı. Lakin Elin Rostovun üzünə baxıb dərhal sustu. O gördü ki, qəhrəmanının və komandirinin ovqatı təxtdir. Rostov acıqlı-acıqlı Elinə baxıb ona cavab vermədən yeyin addımlarla kəndə sarı getdi. O öz-özünə deyirdi. Mən o quldurlara göstərərəm, mən onların başına bir oyun açaram ki. Alpatış yanını basa-basa, yorta-yorta güclə özünü ona yetirə bildi. Nə qərara gəldiniz deyə soruşdu. Rostov dayandı, yumruqlarını sıxaraq birdən qəzəblə Alpatışın üstünə yeyib çığırdı. Qərar? Necə qərar? Qoca kaftar, bəs sən burada nə inirdin? Hə, kəndlilər üsyan eləyir, sən də onların öhdəsindən gələ bilmirsən? Sən özün də xainsən, mən sizi tanıyıram, hamınızın dərsini soyaram. Sanki o öz hiddətini nahaq yerə sərf eləməkdən qorxaraq, Alpatışı orada qoyub sürətlə yoluna davam elədi. Alpatış həqarət hissini boğaraq, yenə də yanını basa-basa özünü Rostova yetirdi və öz mülahizələrini ona söyləməyə başladı. O dedi ki, kəndləri yola getirmək mümkün deyildi. İndiki halda hərbi komanda olmadan onlarla mübarizəyə girişmək ağılsızlıq olardı. Buna görə də əvvəl komanda dalınca adam göndərmək daha yaxşı olmazdı mı? Rostov söylədiyi sözlərin mənasına varmadan dedi, mən bildirərəm onlara hərbi komandan nə deməkdir, mən onlara mübarizəyə girişməyi göstərərəm. O ağılsızcasına heyvani kin və qəzəbdən boğulur, bu qəzəbini bir adamın üstünə tökmək istəyirdi. O nə inəyəcəyini düşünmədən qeyri-şuuri olaraq cəld və qəti addımlarla izdihama sarı yeriyirdi. Rostov kəndlərə yaxınlaşdıqca Alpatış hiss eləyirdi ki, onun bu ağılsız hərəkəti yaxşı nəticə verə bilər. Kəndlilər də onun cəld və möhkəm yerişinə qətiyyət ifadə eləyən qaşqabaqlı üzünə baxaraq eyni şeyi hiss eləyirdilər. Qusarlar kəndə girəndən və Rostov knyaz qızının yanına girəndən sonra kəndlilər arasında şaşqınlıq və ixtilaf əmələ gəldi. Kəndlilərdən bəzisi deyirdi ki, bu gələn atlılar Rusdur. Onlar xanımı buraxmamağımızdan inciyə bilərlər. Dron da bu fikirdə idi ki, lakin öz fikrində idi. Lakin öz fikrini deyən kimi Karp və obri kəndlilər dronun üstünə tökülmüşdülər. Karp onun üstündən çığıraraq deyirdi. İllər uzunlu, sən cəmaatı basıb yiyibsən, sənin üçün heç fərqi yoxdur. Sən yerə basırdığın pul küpəsini çıxarıb aparacaqsan, sənə nə ki, bizim evləri dağıdacaqlar ya yox? Bir başqası da çığıra-çığıra dedi, necə deyilib, gərək elə də olsun, heç kəs evindən getməyəcək, heç kəs burdan bir çöp də aparmayacaq, vəssalam, qutardı getdim. Birdən balaca boylu bir qoca drona hücum eləyərək yeyin-yeyin dedi, növbə sənin oğluna çatmışdı, amma sənin öz gicbəsərinə hayfın gəldi, amma mənim vankamın başını qırxdırıb əskər göndərdin, qırılıb qutardıq. Əlbəttə, qırılıb gedəcəyik. Dron, mən cəmaatın sözündən çıxmıram ki, dedi. Görürük necə çıxmırsan, ancaq qarnını yekətmirsən. İki uzun kəndli öz bildiklərini deyirdi. Rostov, dalınca da İlin, Lavruşka və Alpatış kəndlilərə yaxınlaşan kimi Karp barmaqlarını qurşağına soxub, yüngülcə gülümsəyərək dəstədən qabağa çıxdı. Dronsa əksinə, arxa tərəfə keçdi. Dəstə hərəkətə gəlib sıxlaşdı. Rostov yeyin addımlarla dəstəyə yaxınlaşıb çığırdı. Ada, ey, burada kəndxuda kimdir? Karp soruşdu, kəndxuda? Kəndxudanı nə inirsiz? Karp sözünü deyib qutarmamışdı ki, qüvvətli bir zərbədən şapkası yerə düşüb başı yana əyildi. Rostov gür bir səslə çığırdı, şapkaları çıxardın, xainlər. Sonra hiddətlə bağırdı, kəndxuda hanım. Kəndxudanı, kəndxudanı istəyir, dron Zaxarçı istəyir, oradan buradan tələsik müti səslər eşidildi. Şapkalar da başdan götürüldü. Karp, biz qarışıqlıq salmarıq, biz qayda qanunu gözləyirik, dedi və elə o saat arxa tərəfdən bir neçə adamın səsi eşidildi. Qocalar qət eləyiblər sizin kimi böyüklərdən az görməmişik. Rostov Karpın yaxasından yapışıb, hələ bir danışırsız da, qiyam, quldurlar, xainlər, bağlayın bunun qolunu, bağlayın, deyə bağırırdı.
Lakin orada Lavroşka'dan və Alpatıçdan başqa elə bir adam yox idi ki, Karpın qolunu bağlasın. Lavroşka yürüyüb Karpın daldan qollarını tutdu və çığıraraq dedi, Əmr eləyin, bizimkiləri təpənin dibindən çağırım gəlsinlər. Alpatıç kəndlərə sarı dönüb onlardan ikisini adı ilə çağırdı ki, gəlib Karpın qollarını bağlasınlar. Adı çəkilən kəndlilər itaətlə dəstədən çıxıb toqqalarını açmağa başladılar. Rastov kəndxuda hanı deyə çığırdı. Dron qaşqabağlı və rəngi qaçmış halda dəstənin içindən çıxdı. Rastov yenə də kəndxuda sənsən, Lavroşka bağla qollarını deyə çığırdı. Sanki onun bu əmri də dərhal yerinə yetiriləcəkdi. Doğrudan da yenə iki kəndli gəlib dronun qollarını bağlamağa başladı. Dron da kəndlilərə kömək eləyirmiş kimi qurşağını açıb onlara verdi. Rastov kəndlilərə döndü. Hamınız mənə qulaq asın, bu saat düz evinizə gedin, səsinizi belə eşitməyim. Biz ki, heç kəsə yamanlıq eləməmişik, biz ancaq deməliyik ki, axmaqlıqdan bu işi tutduq, ancaq səfihlik elədik. Mən demədim mi, bu qayda qanunu pozmaqdır, deyə kəndlər bir-birini məzəmmət eləməyə başladılar. Alpatıç yenə öz vəzifəsini yerinə yetirməyə başlayaraq dedi, mən sizə dedim ki, uşaqlar yaxşı iş tutmursuz. Yenə bir neçə kəndlinin səsi eşidildi. Yakov Alpatıç, axmaqlıq eləmişik. Kəndlilər dərhal dağılışmağa və hər kəs öz evinə getməyə üz qoydu. Qolları bağlı iki kəndlini Knyazın həyətinə apardılar. İki sərxoş kəndli də onların ardınca gəlirdi. Onlardan biri Karpa dedi, Ax, bir görə nə qayırdın da. Heç ağalarla elə danışmaq olarmı? Sən nə fikirləşirdin? O birisi də onun sözünü təsdiq elədi. Axmaq, doğrudan da axmaq sanmış. İki saatdan sonra arabalar Knyazın həyətində hazır dayanmışdı. Kəndlilər zirək tərpənə-tərpənə ağanın ev şeylərini gətirib arabalara yığırdılar. Knyaz qızı Maryanın tələbi ilə azad edilmiş dron da həyətdə durub kəndlilərə buyruq verirdi. Uca boylu, gülümsəyən, girdə üzlü bir kəndli qulluqçu qızın əlindən bir mücrünü alaraq dedi. Sən onu əməlli qoy, bahasına pul verilib. Niyə elə atırsan, ya da kəndirin altına salırsan, kəndir onu sürtüb xarab eləyər. Belə şey mənim xoşuma gəlməz. İş eləyəndə gərək yaxşı eləyəsən, qayda qanunla. Bax elə ha, həsrin altına qoy, üstünü də otla ört, qoy xarab olmasın. Qeyaz Andreyin kitab şkaflarını gətirən başqa bir kəndli dedi. Gör nə qədər kitab var. Qoyma taxtaya ilişsin, uşaqlar, yamanca ağırdı, zorba kitablardı. Ucaboy girdə üzlü kəndli üstdə duran lüğət kitablarını göstərib, mənalı-mənalı göz vurdu. Bəli, kişilər avara-avara gəzməyiblər, oturub kitab yazıblar. Rastov Knyaz qızının yanına getmədi. Birdən xanım qız elə zənn eləyər ki, Rastov mütləq ondan tanış olmaq istəyir. Buna görə də o kənddə qalıb, Knyaz qızının yola düşməsini gözlədi. Knyaz qızı Maryanın ekipajları həyətdən çıxanda Rastov atına minib onu bizim qoşunlar duran yerə kimi ötürdü. Buraba Quçurovadan 12 vers aralıydı. Yankovadakı kervansarada Knyaz qızı ilə hörmətlə vidalaşdı və ilk dəfə onun əlini öpdü. Knyaz qızı Maria Rastova onun xilaskarlığı üçün Rastovun hərəkətini o belə adlandırırdı, təşəkkür eləyərkən Rastov qızarıb dedim. Eyib deyilmi, siz bundan ötürü mənə təşəkkür eləyirsiniz, bunu hər bir polis məmuru da eləyərdi. O nədənsə utanaraq və söhbəti dəyişməyə çalışaraq əlavə elədim. Biz ancaq kəndlilərlə vuruşmalı olsaydıq, düşməni bu qədər içərilərə buraxmazdıq. Belə bir fürsət düşüb, sizlə tanış olmağıma görə mən xoşbəxtəm. Əlvida Knyaz qızım, sizə xoşbəxtlik arzu eləyirəm. Sizlə belə deyil, gözəl bir şəraitdə görüşməyi arzu eləyirəm. Əgər siz məni qızartmaq istəmirsinizsə, onda rica eləyirəm, mənə təşəkkür eləməyin. Lakin Knyaz qızı ona sözlə olmasa da, minnətdarlıq və mehribanlıq ifadə eləyən bütün gülər üzü ilə təşəkkür eləyirdi. O, Rastov dediyinə inana bilmirdi. İnana bilmirdi ki, Rastov onun təşəkkürünə layiq bir iş görüb. Görməyib, daha doğrusu. O, əmin idi ki, Rastov olmasaydı, həm üsyan eləmiş kəndlilərin, həm də fransızların əlində məhv olacaqdı. Rastov onu xilas eləmək üçün özünü aydınca görünən qorxunc bir təhlükəyə atdı. Eyni zamanda onun yüksək və nəcib qəlbli bir adam olmasına da heç şübhə eləyə bilməzdi.
Çünki o, knyaz qızının vəziyyətini və başına gələn müsibəti anlaya bildi. Knyaz qızı ondan atasının ölümü haqqında danışarkən ağlamış, Rostovun da gözəl və namuslu bir insan olduğunu göstərən gözləri yaşarmışdı. Bu gözlər onun xəyalından ayrılmırdı. Knyaz qızı Maria ondan ayrılıb tək qalanda birdən gözlərinin yaşardığını hiss elədi və elə ordaca birinci dəfə olmayaraq qəribə bir sual yenə də onun təsəvvüründə canlandı. Olmaya mən ona vurulmuşam. Yankovadan yola düşüb Moskvaya sarı gedərkən də knyaz qızının vəziyyəti heç də ürək açan bir halda deyildi. Bundan belə o başını bir neçə dəfə karetin pəncərəsindən çıxarıb, nəyəsə baxaraq həm sevinclə, həm də qəmgin-qəmgin gülümsəmişdi. Ondan bir karetdə gedən Dunyasha da bunu bir neçə dəfə görmüşdü. Knyaz qızı Maria düşünərək öz-özünə deyirdi, lap onu sevmiş olsam da nə olar axı? O, bəlkə də heç onu sevməyəcək bir adamı sevdiyini öz-özünə etiraf eləməkdən nə qədər utansa da, belə bir fikirlə özünə təsəlli verirdi. Əvvəla, heç kəs bunu bilməyəcək, ikinci də heç kəsə söyləmədən ömrünün axırına kimi birinci və sonuncu dəfə olaraq bu adamı sevdiyinə müqəssir olmayacaq. Bəzən o Rostovun baxışlarını, göstərdiyi köməyini, sözlərini xatırlayır və ona elə gəlirdi ki, xoşbəxtliyi mümkün olmayan şey deyil. Bunu düşünərkən o gülümsəyərək karetin pəncərəsindən baxır, Dunyasha da bunu görürdü. Elə bu zaman gərək Oba Quçurovaya gələydi, onun bacısı da gərək Knyaz Andreyi rədd eləyəydi. Knyaz qızı Maria bütün bu şeylərdə qəza qədərin hökmünü görürdü. Knyaz qızı Maria da Rostova çox xoş bir təsir bağışlamışdı. Rostov onu xatırlayanda ürəyi açılardı. Yoldaşları və Quçurova da onun başına gələn hadisəni eşidərək, zarafatla ona ot dalınca getdin, lakin Rusiyanın ən zəngin qızlarından birini ələ keçirdin sözlərini deyəndə Rostovun acığı tuturdu. Ona görə acığı tuturdu ki, xoşuna gələn, məsum və böyük dövlət sahibi olan knyaz qızı Maria ilə evlənmək fikri iradəsi əleyhinə olaraq bir neçə dəfə onun ağlına gəlmişdi. Nikolay Rostova qalırsa, o özünə knyaz qızı Mariyadan yaxşı bir arvad arzu eləyə bilməzdi. Ondan evlənmək anasını xoşbəxt eləyər, atasının da vəziyyətini yaxşılaşdırardı. Hətta o bunu hiss eləyirdi, knyaz qızı Mariyanın özünü də xoşbəxt eləyərdi. Onda bəs Sonya? Sonya'ya verdiyi söz necə olsun? Knyaz qızı Balkonska ilə əlaqədar olaraq zarafat elədiyi də Rostovun da buna görə acığı tuturdu. Kutuzov ordu komandanlığını qəbul elədiyidən sonra Knyaz Andreyi xatırladı və onun baş qərərgaha gəlməsi üçün əmr göndərdi. Knyaz Andrey Çareyev Zaymişiyə gələn vaxtda Kutuzov ilk dəfə olaraq qoşunları nəzərdən keçirirdi. Knyaz Andrey kənddə baş komandanın ekipajı dayanan keşiş evinin qabağında atdan düşüb, darvaza ağzındakı skamyada oturdu və Lahəzrəti gözləməyə başladı. İndi hamı Kutuzova Əlahəzrət deyirdi. Çöldən gah alay musiqisinin səsi, gah da yeni baş komandanı Ura deyə təbrik eləyən adamların bağırtısı eşidilirdi. Elə ordaca darvaza qabağında Knyaz Andreydən 10 addım aralıda Kutuzovun orada olmamasından, həm də havanın yaxşılığından istifadə eləyərək 2 denşik, kuryer və bir ev xidmətçisi dayanmışdı. Qara yanız, bığlı bakimbartlı, balaca boy bir qusar podpolkovniki at üstündə darvazaya yaxınlaşdı. Knyaz Andreyə baxıb soruşdu ki, Əlahəzrət burada mı olur və tez mi gələcək? Knyaz Andrey dedi ki, mən Əlahəzrətin qərərgahına mənsub olan adamlardan deyiləm, mən də təzə gəlmişəm. Qusar podpolkovniki başkomandanın bəzəkli paltar giymiş denşikinə döndü. Başkomandanların zabitlərlə xüsusi bir həqarətlə danışan bütün denşikləri kimi o da həqarətlə dedi. Əlahəzrəti soruşursunuz? Yəqin ki, bu saat gələcək. Sizə nə lazımdır? Qusar podpolkovniki denşikin danışıq tərzinə bığlar altından gülümsüyüb, atdan düşdü. Atı qasidə verib, Balkonskiyə yaxınlaşdı və ona yüngülcə təzim elədi. Balkonski skamyada ona yer elədi. Qusar podpolkovniki onun yanında oturdu. Siz də baş komandanı gözləyirsiniz? Deyirlər, Allaha şükür, onun yanına hamı gələ bilər, yoxsa o kalbasaçılara yaxın durmaq mümkün deyildi.
Yermolov boş yere Alman olmaq istəmirdi ki. İndi bəlkə ruslar da danışa bilərlər. Onlar burada nələr eləmirdilər. Elə hey geriyə çəkilirdilər. Bu geriləmə səfərində siz də olmuşsunuz. Hə? Knyaz Andrey, bəli, mən də bu ləzzəti gördüm, deyə cavab verdi. Nəinki geri çəkilməkdə iştirak elədim, hətta malikanə, ev bir yana dursun, ən əziz olan bir adamı itirdim. Atam vəfat elədi, onu dərd öldürdü. Mən Smolensk tərəfdənəm. Aha, siz Knyaz Balkonskisiz? Sizlə tanış olmağıma çox şadam. Denisov Knyaz Andreyin əlini sıxaraq və xüsusi bir diqqət və mehribanlıqla onun üzünə baxaraq dedi. Podpolkovnik Denisov, məni daha çox Vaska adı ilə tanıyırlar. Denisov onun dərdinə yanaraq, bəli eşitmişəm deyib, biraz sustu. O sonra yenə sözünə davam elədi. Bu da Skif müharibəsi. Bunlar hamısı yaxşıdır, ancaq böyrünü yerə verib dincələn adamlar üçün yox. Siz Knyaz Andrey Balkonskisiz? O başını yellədi. Sizlə tanış olmağıma çox şadam, Knyaz, çox şadam deyərək, yenə də qəmli bir halda gülümsüyüb, Knyaz Andreyin əlini sıxdı. Vaxtilə Natasha Denisovun onunla evlənmək istədiyini Knyaz Andreyə danışmışdı və Knyaz Andrey Denisovu Natasha'nın sözündən tanıyırdı. İndi Knyaz Andreyə həm acı, həm də xoş görünən bu xatirələr yenə onun qəlbində əvvəlki xəstə hissləri oyatdı. Son vaxtlarda o daha bu barədə düşünməsə də, bu hisslər yenə də onun qəlbində yaşayırdı. Smolenskin tərk edilməsi, Lysiya Qordakı təxribat, Knyazın ölümü və bir çox başqa hadisələr Knyaz Andreyə elə ağır təsir bağışlamışdı ki, keçmiş xatirələr artıq onun heç yadına düşmürdü. İndi yadına düşdüyüdə isə ona əvvəlki kimi təsir eləmədi. Balkonski adı Denisovun da xəyalında bir çox xatirələr oyatmışdı. Lakin bunlar da onda indi uzaq, şairanə bir keçmiş kimi görünürdü. Axşam yeməyindən və Natasha nəğmə oxuyandan sonra Denisov o zaman 15 yaşlı bir qız olan Natasha'ya evlənməyi təklif eləmişdi və bunu necə təsir elədiyini heç özü də bilməmişdi. Denisov o zamanı və Natasha'ya olan sevgisini xatırlayaraq gülümsədi və dərhal indi onu hər şeydən çox məşğul eləyən məsələyə keçdi. Bu geri çəkilərkən avampostlarda qulluq elədiyi vaxt düşündüyü müharibə planı idi. Bu planı o Barclay de Tolly'yə təqdim eləmişdi. İndi də Kutuzova vermək fikrində idi. Planda göstərilirdi ki, fransızların əməliyyat xətti çox uzanıb. Ön cəbhədən başlayıb, fransızların yolunu kəsməkdənsə və ya bunları eləməklə bərabər onların əlaqə xətlərinə hücum eləmək lazımdı. Denisov öz planını Knyaz Andreyə izah eləməyə başladı. Onlar bütün bu xətti müdafiə eləyə bilməzlər. Bu mümkün olan şey deyil. Mən bu xətti yarmağı öz öhdəmə götürürəm. Mənə 500 adam verin, mən bu xətti yarım, lap yəqin. Bunun üçün bircə şey, partizan sistemi lazımdır. Denisov ayağa qalxıb, əl qolunu ata-ata öz planını Balkonskiyə söyləyirdi. Bu zaman ordunun nəzərdən keçirildiyi yerdən musiqi və nəğmə səsləri ilə bərabər daha qarışıq və daha bərk bağırtılar eşidildi. Kənddən dayaq səsləri və çığırtılar eşidilməyə başladı. Darvaza ağzında duran Kazak çığıraraq dedi. Özü gəlir, özü gəlir. Balkonski və Denisov darvazaya tərəf irəlilədilər və Kutuzovun alçaq, kəhər at üstündə küçə ilə gəldiyini gördülər. Darvazanın qabağında bir dəstə əskər Fəxri Qaravulda durmuşdu. Kutuzovun dalınca at üstündə xeyli general gəlirdi. Barclay da öz atını az qala Kutuzovun atı ilə yan-yana sürürdü. Zabitlər dəstə ilə onun ardınca və yan-yörəsinə yürüşərək ura deyə çığırırdılar. Adyurantlar çapa-çapa ondan əvvəl həyətə girdilər. Kutuzov öz ağır bədəni altında yoruğa gedən atını tez-tez qışları ilə dümsüyləyir, bir ucdan da başını tərpədərək əlini qırmızı yanlı günlüksüz ağ kavaleri qat furaşkasına qaldırırdı. O, Fəxri Qaravulda duran və çoxsu kavaler olan ordenlərlə təltif olunmuş adam.
Qoçaq görünüşlü qranedirlərə çatanda bir dəqiqəliyə atını saxladı. Bir rəis nəzəri ilə diqqətlə onlara baxıb, ətrafında dəstə ilə duran generallara və zabitlərə sarı döndü. Birdən onun üzündə incə mənalı bir ifadə göründü. O, çinini dartaraq təəccüblə əlini qaldırıb dedi. Belə qoçaq oğlanlar ola ola geri çəkilmək, hey geri çəkilmək. General, xudafiz. O, atını tərpədərək, Kıyaz Andreyin və Denisovun yanından keçib, darvazadan içəri girdi. Onun dalınca urra, urra, urra deyə çağırırdılar. Kıyaz Andrey Kutuzovu görəndən bəri o daha da kökəlmiş, ətdənmişdi. Onu piy basmışdı. Lakin onun ağ sarığla bağlanmış gözü, üzündəki çapıq yeri, sifətində və bədənində yorğunluq ifadəsi eyni ilə gördüyü kimi idi. O, əyninə mundir sürtüqü geymişdi. Nazik qayışlı qırmancı da çiynindən asılmışdı. Onun köklüydən yayxanmış bədəni atın üstündə ağır-ağır yırğalanırdı. Atını həyətə sürəndə o yavaşçadan fit çaldı. Fiu, fiu, fiu. Kutuzovun üzündə rəsmi işdən sonra dincəlmək istəyən bir adamın sevinci vardı. O, bütün bədəni ilə əylərək sol ayağını üzəngidən çıxartdı və zəhmətdən üz gözünü qırışdıraraq güclə onu yəhərin üstünə qaldırdı. Dizini qatlayaraq xıqqıldadı. Kazakların və adyudantların qolları üstünə indi. Sonra özünü düzəltdi, qıyılmış gözləri ilə ətrafına nəzər saldı. Knyaz Andreyə baxıb yanını basa-basa eyvana sarı getdi. Yəqin ki, o Knyaz Andreyi tanımamışdı. Kutuzov yenə də bayaqki kimi fit verərək Knyaz Andreyə baxdı və ancaq bir neçə saniyədən sonra Knyaz Andreyin üzündəki ifadədən onun kim olduğunu xatırlaya bildi. Bu hal qocalarda çox tez-tez olur. Yorğun bir halda xoş gördük Knyaz, xoş gördük əzizim, gedək deyib ağır-ağır eyvana qalxdı. Eyvanın döşəməsi onun ağırlığından cırıldayaraq səsləndi. Sonra yaxasını açıb eyvanda olan taxt üstündə oturdu. Atan necədir? Knyaz Andrey qısaca cavab verdi. Vəfat eləyib, dünən mənə xəbər gətirdilər. Kutuzov gözlərini geniş açaraq heyrət və qorxu ilə Knyaz Andreyə baxdı. Sonra froşkasını çıxarıb xaç vurdu. Allah rəhmət eləsin. Məsləhət onundur. Şükür onun böyülüyünə. O bütün sinəsi ilə ağır-ağır ah çəkib susdu. Mən onu sevirdim, ona hörmətim vardı. Bütün qəlbimlə sənin dərdinə yanıram. Kutuzov Knyaz Andreyi qucaqlayıb öz kök sinəsinə bastı və xeyli müddət buraxmadı. Qollarını açıb onu buraxanda Knyaz Andrey gördü ki, Kutuzovun dodaqları titriyir, gözləri də yaşla dolub. Kutuzov yenə ah çəkdi və ayağa qalxmaq üçün hər iki əli ilə taxtdan yapışdı. Gedək, gedək mənim yanıma, danışaq, dedi. Lakin bu zaman Denisov adyudantların hiddətlə pıçıldayaraq onu eyvanın yanında saxlamaq istədiklərinə baxmayaraq, düşməndən qorxmadığı kimi, rəisdən də qorxmayaraq, mahmızları səslənə-səslənə cəsarətlə piləkəndən eyvana qalxdı. Kutuzov əllərini taxtdan götürmədən narazı halda ona baxdı. Denisov kim olduğunu və vətənin xeyri üçün çox böyük əhəmiyyətə malik olan bir məsələ haqqında Əla Həzrətə məlumat verməyə gəldiyini söylədi. Kutuzov yorğun-yorğun Denisovu nəzərdən keçirərək istəmədən əllərini taxtdan götürüb qanı üstünə qoydu. Vətənin xeyri üçün deyə Denisovun sözlərini təkrar elədi. Yaxşı, nədir axı? Danış. Denisov qız kimi qızardı. Bu bığlı, yaşlı, sərxoş üzün qızarması çox qəribə görünürdü. Və Smolensk-lə Vyazma arasında düşmənin əməliyyat xəttini qırmaq planını cəsarətlə izah eləməyə başladı. Denisov bu ətrafda yaşadığından bu yerlərə yaxşı bələdi idi. Onun planı xüsusilə böyük inamla danışdığına görə şəksiz yaxşı olan bir plan kimi nəzərə çarpırdı. Kutuzov ayaqlarına baxır, ara bir qonşu evin həyətinə nəzər salırdı. Sanki oradan pis bir şey baş verəcəyini gözləyirdi. Denisov danışarkən doğrudan da qonşu evdən qoltuğuna portfel vurmuş bir general gəldi. Denisov hələ qutarmamış, Kutuzov generala sarı dönüb soruşdu. Nədir, hazırsız? General, hazırdı, Əla Həzrət, dedi. Kutuzov başını yırğaladı. Sanki bundan o deyirdi. Bir adam bunların hamısını necə çatdıra bilsin?
O yine de Denisov'u dinleyirdi. Denisov deyirdi, ben bir Rus zabiti kimin namusuna söz veririm ki Napolyon'un hareket hattını kırarım. Kutuzov onun sözünü kesti. Obert intendant Kiril Andreyevich Denisov senin reyindi. Neyindi senin? Emimdi Allah Hazret. Kutuzov şen bir halda dedi. Pah! Biz ondan dost idik. Yaxşı, yaxşı əzizim, burada qərargahda qal, sabah danışarıq. O başı ilə xoş gəldin işarəsi eləyib, üzünü Denisovdan çevirdi və əlini Konovnitsinin gətirdiyi kağızlara uzatdı. Növbəçi general narazılıq duyulan bir səslə dedi, Əlahəzrət buyurub otağa getmək istəməzmi? Planlara baxmaq və bəzi kağızları imzalamaq lazımdır. Kapitan, daha doğrusu kapıdan bayra çıxan adyudant məlumat verdi ki, mənzildə hər şey hazırdı. Lakin Kutuzov görünür, işini qutarıb sərbəst halda otağa getmək istəyirdi. Üzünü qırışdıraraq dedi, yox əzizim, de ki, bura balaca bir stol gətirsinlər. Kağızlara burada baxaram. Sonra Knyaz Andrey'e dönüb əlavə elədi, sən getmə. Knyaz Andrey eyvanda qalıb növbətçi generalın verdiyi məlumata qulaq asmağa başladı. Növbəçi general məlumat verərkən, Knyaz Andrey qapı dalından qadın pıçıltısı və qadın ipək paltarının xışıltısını eşitdi. Knyaz Andrey bir neçə dəfə o tərəfə baxıb, qapı dalında çəhrayı paltarlı, bənövşəyi ipək yaylıqlı, qırmızı yanaq, dolğun, gözəl bir qadın gördü. Qadının əlində iri bir boşqab vardı. Görünür, o başkomandanın içəri girməsini gözləyirdi. Kutuzov'un adyudantı pıçıldayarak Knyaz Andrey'e dedi ki, bu ev yesinin arvadıdır. Əla Həzrəti duz çörəklə qarşılamaq istəyir. Onun əri Əla Həzrəti kilisədə xaçla qarşıladı. O da burada duz çörəklə qarşılayır. Adyudant gülümsəyərək əlavə elədi. Çox qəşəng arvaddır. Kutuzov biraz əvvəl Denisova 7 il əvvəl Austerlis hərbi şurasındakı mübahisəyə necə qulaq asmışdısa, indi də növbəçi generalın verdiyi məlumata elə qulaq asırdı. Növbəçi general əsasən Çəri və Zaymişi ətrafındakı mövqeyi tənqid edirdi. Görünür, Kutuzov ancaq ona görə qulaq asırdı ki, onun qulaqları vardı və bu qulaqlardan birinə kəndir lifi tıxansa da onlar eşitməyə bilmirdi. Aydın görünürdü ki, növbəçi generalın söylədiyi şeylərdən heç biri onu nə təəccübləndirir, nə də maraqlandırırdı və ona nə deyiləcəyini qabaqcadan bilirdi. Kilisədə oxunan duaya qulaq asmaq lazım gəldiyi kimi, bunlara da qulaq asmaq lazımdı. Ancaq buna görə o deyilənləri dinləyirdi. Denisovun dediklərinin hamısı ağıllı və yararlı şeylər idi. Növbəçi generalın dedikləri isə onunkündən daha ağıllı və daha yararlı idi. Lakin aydın görünürdü ki, Kutuzov həm biliyə, həm də ağıla nifrət eləyir. O ağıldan və bilikdən asılı olmayaraq, məsələni həll eləyəcək nə isə başqa bir şey bilirdi. Knyaz Andrey başkomandanın üzündəki ifadəni diqqətlə izləyir və görürdü ki, Kutuzov ancaq darıxır. Qapı dalındakı qadın pıçıltısı isə pıçıltısı ilə maraqlanır. Onun nə demək olduğunu bilmək və daima nəzakətdə olmaq istəyir. Aydın görünürdü ki, Kutuzov ağıl və biliyə, hətta Denisovun göstərdiyi vətənpərvərlik hissinə də nifrət eləyir. Lakin o bunlara ağıl, his və biliklə deyil, çünki o heç bunları göstərməyə çalışmırdı, nəsə başqa bir şeylə nifrət eləyirdi. O, bunları öz ehtirası, öz həyat təcrübəsi ilə nifrət eləyirdi. Növbəçi generalın məlumatından sonra o, özündən ancaq bir sərəncam verdi. Bu da Rus qoşunlarının talançılığına aid idi. Növbəçi general öz məlumatının sonunda Əla Həzrətə imzalamaq üçün bir kağız uzatdı. Kağızda bir mülkədar göy yulafının çalınmasından şikayət eləyərək, ona dəyən zərərin ordu rəislərindən alınmasını tələb eləyirdi. Kutuzov buna qulaq asıb, dodaqlarını marçıldadaraq başını yırğaladı. Sobaya, oda at.
Yadında qalsın əzizim, bütün belə kağızları oda at. Qoy taxılları da biçsinlər, odunları da yandırsınlar, sağlıqlarına qismət olsun. Mən nə əmr verirəm ki, bunu eləsinlər, nə də buna icazə verirəm. Lakin dəyən zərəri ordu rəislərindən də ala bilmərəm. Bunsuz olmaz, meşə qıranda çırpının hayına qalmazlar. O bir də kağıza baxıb başını yelləyərək əlavə elədi. Bu lap alman səliqəsidir, Allah göstərməsin. Kutuzov son kağızı imzalayaraq qutardıq deyib ağır-ağır ayağa qalxdı. Ağ kök boynunun qırışlarını düzəldərək keyfi kök halda qapıya sarı yönəldi. Keşişin arvadı qıpqırmızı qızararaq cəld boş qabı götürdü. Bunu baş komandana təqdim eləmək üçün uzun müddət hazırlaşdığına baxmayaraq vaxtında verə bilmədi. Gec də olsa boş qabı Kutuzovun qarşısına aparıb təzim elədi. Kutuzovun gözləri qıyıldı, gülümsəyərək arvadın çənəsindən yapışdı. Nə də gözəldi, sağ ol əzizim. Şalvarının cibindən bir neçə qızıl pul çıxarıb boş qaba qoydu. Kutuzov onun üçün ayrılan otağa tərəf gedərək soruşdu. Hə, necə dolanırsan? Keşiş arvadı gülümsəyərək onun ardınca otağa girdi. O gülümsədikcə qırmızı yanaqlarında gözəl çökəklər əmələ gəlirdi. Adyudant eyvana, Knyaz Andrey'in yanına gəlib onu yeməyə dəvət elədi. Yarım saatdan sonra Knyaz Andrey'i yenə də Kutuzovun yanına çağırdılar. Kutuzov kresloda uzanmışdı. Onun əynində yenə bayaqki yaxası açıq sürtük vardı. Əlində bir fransız kitabı tutmuşdu. Knyaz Andrey içəri girəndə kitabın arasına bıçaq qoyub büktü. Knyaz Andrey kitabın cildindən gördü ki, Madame de Genlis əsəridir. Qov quşu cəngavərləri əsəridir. Madame de Genlis'in. Kutuzov otur, burada otur danışaq dedi. Çox böyük müsibətdir, çox böyük. Ancaq əzizim, yadında saxla ki, mən sənin atanam, başqa atan. Knyaz Andrey atasının ölümü haqqında nə bilirdisə, hamısını Velisiya Qoridan keçərkən gördüklərini Kutuzova söylədi. Birdən Kutuzov həyəcanlı bir səslə dedi, gör işi nə yerə gətirib çıxartdılar, nə yerə? Görünür o, Knyaz Andrey'in söylədiklərindən Rusiyanın nə vəziyyətdə olduğunu aydın təsəvvür eləmişdi. Bir dayan səbr elə, vaxt ver deyə əlavə elədi və bu zaman onun üzündə qəzəbli bir ifadə göründü. Yəqin ki, o özünü həyəcanlandıran bu söhbəti davam etdirmək istəmədiyi üçün dedi. Mən səni çağırmışam ki, öz yanımda saxlayım. Knyaz Andrey, Əla Həzrətə təşəkkür eləyirəm, dedi. Ancaq qorxuram ki, daha mən qərərgahlarda qulluq eləməyə yaramayım. Knyaz Andrey bunu söyləyərkən gülümsədi. Kutuzov bu təbəssümü görərək, sual edici bir nəzərdə Knyaz Andrey'e baxdı. Əsas səbəb də budur ki, mən öz alayıma öyrənmişəm, zabitləri sevmişəm, alaydakı adamlar da deyəsən məni seviblər. Onları buraxıb getməyə mənə ağır gəlir. Əgər mən sizin yanınızda olmaq şərəfindən imtina eləyirəmsə, inanın ki, Kutuzovun dolu üzündə ağıllı, həlim, eyni zamanda incə istehzalı bir ifadə göründü. O, Balkonskinin sözünü kəsdi. Təəssüf eləyirəm, sən mənə lazım olardın, amma sən haqlısan, haqlısan. Biz adamlar bura üçün lazım deyil. Məsləhətçilər həmişə çox olur, adamsa az olur. Bütün məsləhətçilər sənin kimi gedib aylarda qulluq, aylarla qulluq eləsəydilər, alaylarımız belə olmazdı. Sən Austerlisdən mənim yadımdasan. Yadımdadır, yaxşı yadımdadır, əlində bayraq gedirdin. Knyaz Andrey o günləri xatırlayıb sevinc içində qızardı. Kutuzov onun qolundan dartıb, üzünü ona sarı əydi. Knyaz Andrey yenə qocanın gözlərində yaş gördü. Knyaz Andrey Kutuzovun bu xasiyyətini çox tez mütəəssir olub ağladığını bilirdi. O bilirdi ki, Kutuzov onu məhz atasının ölümü münasibəti ilə xüsusilə əzizləyir və ürəyi yandığını göstərir. Lakin Austerlis xatiratı onu həm sevindirir, həm də fərəhləndirirdi. Öz yolunla get, uğurlar olsun. Mən bilirəm ki, sənin yolun namus yoludur. Kutuzov biraz sustu. Buxarestdə mən səni yaman arzulayırdım. Göndərməyə adam lazım idi.
Kutuzov söhbəti dəyişərək türklərlə olan müharibədən və bağlanmış sülhdən danışmağa başladı. Bəli, həm müharibədən, həm də bu sülhdən ötürü məni az məzəmmət eləmədilər. Amma hamısı öz vaxtında oldu. Gözləməyi bacaran adam üçün hər şey öz vaxtında gəlir. Orada da məsləhətçilər burdakından az deyildi. O yenə məsləhətçilərin üstünə qayıtdı. Görünür, bunlardan xoşu gəlmirdi. Ax, bu məsləhətçilər, məsləhətçilər. Onların dediklərinə qulaq assaydıq, biz nə Türkiyə ilə sülh bağlar, nə də müharibəni qutara bilərdik. Hər şey tez olsun deyirdilər. Tez olan şey də uzun sürür. Əgər Kamensk ölməsəydi, işi xarab olardı. O, 30 min adamla qalalara hücum eləyirdi. Qala almaq çətin deyil, çətin müharibəni udmaqdır. Bunun üçün isə hücum eləmək lazım deyil, səbir və vaxt lazımdır. Kamensky Roşşukun üstünə əsgər göndərdi, amma mən təkcə səbir və vaxt göndərdim. Kamenskydən də çox qala aldım, türkləri də at əti yeməyə məcbur elədim. Kutuzov başını yırğaladı. Fransızlar da belə olacaqlar. O ruhlanaraq döşünə döyə-döyə dedi, mənim sözümə inan, mən onlara da at əti yedirdəcəyəm. Onun gözləri yenə yaşardı. Knyaz Andrei soruşdu, hər halda fransızlarla vuruşmaq lazım gəlməyəcəkmi? Lazım gələcək. Amma hamı bunu istəsə, onda əlac nədir? Amma inan, əzizim, səbir və vaxtdan qüvvətli əsgər yoxdur. Bu iki əsgər hər şeyi eləyər, ancaq məsləhətçilər bunu heç eşitmək istəmirlər. Bax, bu pisdir. Bəziləri istəyir, bəziləri istəmir. Bəs nə eləyək? Görünür, o Knyaz Andreydən cavab gözləmirdi. Yaxşı, sən nə eləməyi buyurursan? Kutuzovun gözləri dərinlik və ağır, ağıl göstərən bir ifadə ilə parıldayırdı. Knyaz Andrey cavab vermədiyi üçün o dedi, mən sənə deyim nə eləmək lazımdır və mən də eləyirəm. O biraz dayanıb əlavə elədi, əzizim şübhə eləməkdən çəkin. De salamat qal dostum, yadında saxla ki, mən sənin müsibətini səndən bərabər öz ürəyimdə daşıyıram və mən sənin üçün nə əla həzrətəm, nə knyazam, nə də baş komandanam. Mən sənin atanam. O, Knyaz Andreyi yenə qucaqlayıb öpdü. Knyaz Andrey hələ qapıdan çıxmamış, Kutuzov sakitləşmiş halda ah çəkib, yenə xanım Janlisin hələ oxuyub qutarmadığı Les Chevaliers du Çugne romanını əlinə götürdü. Knyaz Andrey Kutuzovla görüşəndən sonra həm işlərini, işlərin ümumi gedişi, həm də bu işlərin etibarlı ələ tapşırılması barədə arxain olaraq öz alayına qayıtdı. O, nə üçün arxain olduğunu heç izah eləyə bilməzdi. Knyaz Andrey sanki ehtiras verdişlərindən hadisələri qruplaşdıran və nəticələr çıxaran ağıl yerinə yalnız işlərin gedişini sakitcə seyr eləmək qabiliyyətindən başqa heç bir şey olmayan bu qocadan heç bir xüsusi səyin olmadığını nə qədər aydın görürdüsə, bütün işlərin necə lazımsa elə də gedəcəyinə daha çox arxain olurdu. Knyaz Andrey düşünərək öz-özünə deyirdi, onun özünün heç bir şəxsi təşəbbüsü olmayacaqdır. O özündən heç bir düşünməyəcək, heç bir şey düşünməyəcək, heç bir şey eləməyəcək. Lakin deyilənlərin hamısına qulaq asacaq, hamısını yadında saxlayacaq, hər şeyi öz yerinə qoyacaq, heç bir xeyirli işə mane olmayacaq və heç bir zərərli şeyə yol verməyəcək. O başa düşür ki, onun iradəsindən daha güclü və daha mühüm bir şey vardır. Bu da hadisələrin zəruri gedişidir. O hadisələrin gedişini görməyi, bunların əhəmiyyətini anlamağı bacarır. Ona görə bu hadisələrdə iştirak eləməkdən və başqa bir məqsədə doğru yönəldilən öz şəxsi iradəsindən ayrılmağı bacarır. Əsas məsələ budur ki, o Janlis'in romanını oxusa da, fransızca atalar sözü söyləsə də, ona inanırsan. Ona görə inanırsan ki, o rusdur. Ona görə inanırsan ki, o gör işi nə yerə gətirib çıxartdılar deyərkən səsi titrədi və mən onlara da at əti yedirdəcəyəm sözlərini söylərkən gözləri yaşla doldu.
Knyaz Andrei'də olan bu his az çox dumanlı şəkildə hamıda vardı. Kutuzov'un başkomandan seçilməsində hamının həmrəy olması və bunu hamının təqdir eləməsi də bu hissə əsaslanırdı. Bu isə saray nöqteyi nəzərinə zidd olan xalq nöqteyi nəzərini əksilətdirirdi.